Hər vaxtınız xeyr olsun, gəl danış, sosial kriminal layihəniz görüşünüzə gəldi. Hava dəhşətli dərəcədə istidir. Ona görə də bilirsiniz, xəbərdarlıq var ki, saat 12-dən 3-ə kimi, 12-dən 3-ə kimi, bəli. Və space-ə baxır. Bəli, biz space-ə görə, valla, özümüzə görə çox demirik, kres tutmuşam belə, amma saat 12-dən 3-ə kimi qəti şəkildə Babəş dayı çölə çıxmaq olmaz. Amil bəl, xəstələr gələndə mən təyinatda reseptədə yazılam. 12-dən 3-ə kimi, yəni ki, müalicə məqsədindən space-də və gəl damış canlı. Yəni, bu xəbərdarlığa çox xaric edirik, əməl edin. 12-yə hətta 10 dəqiqə qalmışdan artıq evdə olmaq lazımdır o maqnitlə bağlı, mütləq evdə olun. Saat 3-dən sonra 4-də işləmiş, 4-ün yarısı. Gələ bilərsiniz həyat klinikasına. O da olar, doktorumuzun yanına da gedə bilərsiniz və yaxud da ki, gedib gəzə də bilərsiniz. Yenə də deyirik, bu xəbərdarlığa əməl edin, mütləq qaydada. Xoş gördük. Bu ucundə danışıb göstərəcəyimiz məqamlar var. Nə olur, bay Zülfiyyə xanım, gələndən dalaşırsınız, onu götürün də nə olar? Doktor, onu yox, onu demirdim. Bəli, çox mühüm məqamlar olacaq bu gün. Şirin bəy gəlməlidir əslində. Gəlməyib elə, gəlməyib. Dünən bəzi məqamlar baş verib Şirin bəyin ailəsində. Birazdan gedişatda deyəcək nələrin baş verdiyini. Hər halda, əgər... Hər zaman deyirik, gəlirsinizsə bir məsələ ilə bağlı bura, düşünməyin ki, burada elə sizin dediyiniz kim ola bilər? Araşdırmadırsa, araşdırma getməlidir. Zülfiyyə xanım yeri gəlsə o məsələ ilə bağlı mənə kənardan dedi ki, onu hardan əldə elədiniz, bunu hardan, bəlkə amil nə düşünürsən, dedim, yox, bu araşdırma davam eləməlidir. Bu bir mənalıdır. Bir mənalıdır, budur. Şirin bəy gəldi. İndi Şirin bəy, keçin hələliyə ora əyləşərsiniz. Keçin, kimdən gəldiniz? Bu dəfə tək. Gətirmədin xanımı. Müəyyən şeylər var. Danışarsın. Keçin, əyləşin. Bu gün Gülbadam xanım yoxdur. Müəyyən məlumatlar eşitdim. Gerçəkdir mi onlar? Gülbadam xanımla bağlı. Bəli. Aydındır, danışacaq. Bu gün nöqtə qoyaq bu məsələyə, amma 5-ci polis bölməsində də olmuşsunuz. Məlumatım var. Hər halda. Yəni, deməyimiz odur ki, bilirəm, bilirəm. O barədə Lailə xanım sizə məktub da verəcək yeri gəlmişkən. Bilirəm, bizə məktub gəlib, Lailə xanım təqdim edəcək ora getməyinizdən bağlı. Bax, məsələn, biz deyirik sonuna kimi mübarizə. İndi Gültəkin bizdən incir. Gültəkinin bir məsələsi, məsələn, yoluna düşmüşdü özünün səhvi, özünün... Belə deyək də, yenidən inancı. Buna biz nə inə bilərik sonradan? Amma Eşqin Qasımov qoşulacaq Gültəkin səninlə bağlı və müəyyən məlumatlar verdi mənə Kamil bəy. İndi biz üzərimizə düşəni eləmişik. Yenə də Eşqin Qasımov Gəncə Regional Qrupun rəhbərdir. Daxili İşlər Nazirliyinin nümayəndəsi, rəsmi nümayəndəsidir ki, bizim verilişimizdə Həmişə onlar çox operativ formada iştirak edirlər, çox operativ formada, sağ olsunlar. Eşqindir, Mahirdir, Məhəmməddir, Xəyaldir, hər birini salamlayıram, onların hər birini. Mən valla bəzən elə bilirəm, bezdirirəm, deyirəm, ay Amil, bizim də işimiz budur, sizi tanıyırıq, bilirik. Çünki biz heç bir işi quruma eləmirik, buna şahiddirlər. Yəni, nəyə misal çəkirik? Deyirik ki, bu məsələ həllər, bütün məsələlər olduğu kimi həllərini tapsın. Yox, sabah bu gün gəlirlər, sabah yox, mən gizlənim. Heydər bəy gəlibmi? Heydər bəy haradadır? Hə, buradadır. Oğlun otaqdadır, hə? Aha. Yəni, Heydər bəyin o görüntülərini dünən niyə gəlmədi bilmirəm. O da harası getməliydi əslində, indi deyərik bizim. Getdinmi dediyimiz yerə? Lap əla. Yəni, bu Heydər bəyin dünən mən özü yox idi, Allahı burada idi, danışdım. Dedim, heç kim öz övladı ilə bu məsələni gündəmə gətirib qisas almaz. Kim deyirsə ki, bu olmayıb, kim deyirsə şərdir, başdan ayağa yalan danışın. Yeri gəlmişkən bizdə olmuşdu, İkram müəllim, gəl nəyələşin, Zülfiyyə xanım, biraz ortada zəhmət olmasa. Məsələn, mən İkram müəllimə bir məsələni tapışırmışdım, əyləşin İkram müəllim. Bir məsələni tapışırmışdım, oxşar bir hadisə bizdə dediyim kimi, iki qıza qarşı olmuşdu, o adam həbs olundu.
Bir də oğlana qarşı orada baş tutmuşdu bu xoş olmayan hərəkət. O məsələ İkram müəllimdədir. İndi hər halda gələcək günlərdə bu gündə qısa danışarıq. Oxşar bir hadisə yenə də olub İkram müəllim. Heydərin övladının başına gəlib. Biz psixologumuzla, Ailə Qadın Uşaq Komitəsindən bərabər rəsmi qaydada uşaq iki dəfə bizim verilişimizdə kənarda özü bilir. Dindirildi və qərar verildi ki, bu hadisə baş verib. Ekspertiza yox. Çünki burada toxunuş baş verməyib. Cəhd baş verib. Cəhd, amma uşaq ayıq olub, qaça bilib sahədən qaça bilib əkin sahəsində. Bugün çox məqamlar aydınlıq gətirəcəyik. Şirin bəyin məsələsində nöqtəli vergül qoyacaq. Amma bu işlər araşdırılsın. İndi axsaqqalımız da buradadır. Onun da bilirəm deyəcəklər, məqamlar olacaq bu məsələ ilə bağlı. Bundan başqa ümidlə də bağlı Loğman müəllim dünən qoşuldu. Dünən Loğman müəllimin açıqlaması inandırım hamının ürəyini sızdırdı. Hamının bugün bir xatırlatmasını verərik. Yəni, mən ən çox dualar edirik Loğman müəllimə. O heç, yəqin ki, İkram müəllim, xəbəriniz var Loğman müəllimə. Hə, siz yox idiniz burada, yeri gəlmişdən İkram müəllim yox idi, yeni gəlib Bakıya. Loğman müəllim növbəti əməliyyatını keçirdi ağır vəziyyətdə və onun tüklərin biz oldu deyir ki, mən verilişdən ötürü darıxmışam ən çox. Valla, adamın tükləri bizim. Allah kömək olsun. Amin, amin, Allah kömək olsun. Valla, mən də çox pis olmuşam elə o gündən. Bilmirəm, getdiniz, getmədiniz, mən gedə bilmədim dünənə. Allah şəfa versin. Allah şəfasını versin, amma yenə də gəlib baş çəkəcək. Loğman müəllim bizim üçün dəyərlidir. İnşallah, inşallah ki, biz bu məsələlərdən danışacaq. İkram müəllim, nə var, nə yox, necəsiz? Bilmək olmaz hələ, vəziyyət sizdən asılıdır, qoy gör. Necə getdi, Qubaya da getdiniz, Qusara da getmişsiniz? Qaydasındadır hər şey, yaxşı da olmuş. Gəzirsiniz, maşallah. Əlacınız olsa Bakıdan Qubaya piyada gidərsiniz. İndi hələ ona güc, o fiziki sağlamlıq güc versən, o onu da eləmək olur. Məncə həvəsiniz olar. Hə, sizlə bir yerdə, hə, yoxsa sənsiz ləzzət verir. İnanma məndə o həvəs olsun. Amma yenə... Çoxdan qocalı, bir ekran məlim. Səhhətiniz necədir? Az, az, biraz nasazlıq var, amma daha keçib gedir. İstidir, daha çox möhkəm istidir. Mən biraz əvvəl xəbərdarlığı dedim, saat 12-dən 3-ə kimi küçəyə çıxmaq məsləhət görülmür. Hə, o gün mən getmişdim Şirvana, 43 dərəcə isti var. Yer gəlmişəm, bugün də var, ha, 40-43 dərəcə. Neynədir, Kiram məlim o istidə? Valla o 43 dərəcə istidə Şirvanda bir sərin ağaçlıq tapdım. Orada bir 2 litrə qədər soyuq ayran içdim. Külləndim də orada özümü bir təhrik oturum qaşıya-qaşıya. Yaxşı, Kiram müəllim, belə istilərdə gəzirsiniz, maşallah, maşallah ki, yəni səhətiniz yol verir. Yəni, vəkillik belədir ki, insanların müqavilə bağladığın adamların etimadını müxtəlif şeylərlə bəhan eləyib ki, ay istidir, ay belədir, onu, yəni, inamını sındırmaq olmaz. Əgər bu öhdəliyi, bu vəzifəni üzərinə götürmüsənsə, yəni belə yalnız forsmajor halları olsa gedə bilməsən. Da istidir, maşının kondisioneri var. Maşallah. Gedirsən, maşallah, maşınınız da var. İkram müəllim, yaxşı mənada soruşuram, yəni cəmaatın inciməs xətrinə dəyməz. İkram müəllim dağ adamıdır, Qubada yaşayır demək olar. 40 gün Kürdəmirdə qalmağı üstün tutarsınız, yoxsa bir gün Qubada qalmağı? Bu istidə. Hərəsinin öz yeri var. Bəzən isti də lazımdır. İndi sən bu yerləri niyə müqayisə elətdirirsən ki, qırğın salırsan ki, Kürdəmirdə yaşayan bizim xalqımız, cəmatımız. Yəni, siz bilirəm ki... Orada da bir təhəri özünü yola verir, da kölgəyə zada sığışır. İndi o deməkdir ki, Kürdəmirlər hamısı qaçıb gəlməlidir Qubaya. Yox, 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 mən o mənada demədim, salam verirəm. Bu sualı verəndə, sualı verəndə təxribatçı sual vermədi. Yə, maşallah, mən səhhətinizlə bağlı gətirirdim söhbəti ora ki, görün, maşallah, necə səhhətiniz yaxşıdır ki, o istidə nə məsələm, siz hərəkət eləyə bilmişsiniz. Ay, qardaş, isti D vitaminidir. Bugün heç hamıda çatışmır. Okuduğumuz yerdə yuxuluyuruq. Düz demirəm, doktor. Yox. Səhvdir. Güneş. Deyil, beşi də Kürdəmirdən gəlib. Eşk olsun, qalxın ayağa, nar satıblar. Bax, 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 bax. Nar satıblar, narın pulunu alabildi. Sən niyə qalxdın? Sən otur, sənə də nar satmamışsan. Bax, bax, beşi də Kürdəmirdən gəlib. Kürdəmir rayon polis idarəsi də diqqətlə izləsin bizi bugün.
Kürdəmir rayon icra hakimiyyəti də susmasın, baxsın bu məsələyə. Çünki sizin problem onların problemidir. Kürdəmir rayon lazım olsa prokurorluğuna da məlumat verilməlidir. 5-i də yazıqlar zülümlə nar satıblar. Pulu 5, 14 ailə. Pulu aparan Kürdəmirlidir yoxsa başqa bölgədəndir? Amma Bakı sakinidir. İndi keçən il, keçən il olub. 2 ildir bu məsələ gedir, il yarımdır. Üçüncü ilə keçəcək deyil. Yəni, əyləşin, indi biraz gedişdirmişsiniz, amma vaxtında gəlmək lazımdır. Gördünüz, Ekrem müəllim, Kürdəmirdən nə qədər insanlar gəlib. Mən əslində bu kişinin səhhətindən narahat oluram. Çünki mən bu istidə çölə çıxa bilmirəm. Amma Ekrem müəllim ki, maşallah, çıxır, gəzir, heç bir yerdə şükürlər olsun, o qədər də problemləri yoxdur. Başa düşürsünüzmü? Nə yaşı var? Maşallah denə, maşallah denə, göz dəyməsin. O bilir, deyir, o göz dəyməsin deyə nə inirsiniz? Nəsə, öz üsulunuz var da sizin. Nə inirsiniz? Yəni, öz bildiyinizi eləyirsiniz də, deyəsən, hə? İşə məlum, işə yarayır mı? Cəmaata məlum olan məsələni sən niyə ağardırsan ki? Hər kəs bir yola verir də o məsələni. Ki, göz dəyməsin. Mənə bax. İşə yarayırmı o dədə-baba üsulu? Bəli, bəli, yarayır. Konkret, onu adətən evdə eləyirsiniz, yəni gözləyməsi yoxsa? Yox, indi bir xəlvət yerdə daha çox. Xəlvət yerdə, hə? Onu biz reklamlara çıxar, sənə göstərim otağı, get bir otağa dey, gəl. Davam edirik. Dediyim kimi Şirin bəy də buradadır. Biz soruşurlar bizdən. Valla biz sorğu vermişik indi görək hələ araşdırma getdiyini bildirirlər. Bilirsiniz, Aygün idi. Aygünün yaxınlarından burada kimsə var da sizsiniz, Nargilə xanım. Eşitdiyimə qədər, eşitdim ki, ekspertiza sizə vermir sənədi. Nə baş verir? Deməli, Tovuz rayon mərkəzi xəstəxanasında hörmətli qonaqlarımız doğuş zamanı ana dünyasını dəyişib. Uşağı sağdır, amma ana Allah rəhmət eləsin, Aygün Gül kimi qızdır. Anası Tatar türklərindəndir, amma Azərbaycanda atası saxlayıb. Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Valla, heç nədən insanlar dünyasını dəyişir, heç nədən çox gözəl qızdır. İyidi daha doğrusu. Və həkim danışdı efrimizdə, həkim bildirdi ki, bəs bu doğuş zamanı, qanaxma və s. və ilaxır. Veriliş zamanında bir neçə insan ikram mənim. Bizə yığdı ki, mənim də bacımın ölümündə Xatirə xanımın iddialar belədir. Əli var. O birisi də dedi ki, onun səhlənkarlığı. Mən soruşdum. Dedim ki, sizdən veriliş gerə-gerə 3 nəfər artıq yazıb ki, bizdə də. Hamısına dedi ki, qanaxma olub, mən əməliyyətdə olmuşam və s. Kesereva yolu ilə ediblər. Bəli, və indi nə çıxıb ortaya? Əslində, ilkin araşdırma zamanı həkim səhlənkarlığı deyilib sizə. İndi bu ailəyə ekspertiza rəyin vermir ki, gedin vəkiliniz gəlsin. Bu düzgündürmü? Yəni, ailə götürə bilməzmi rəyi bəyəm? Kim deyib sizə? Dünən əmsi getdi, dedi ekspertin cavabını ver, dedi ki, yoxdur bizdə gəlinin əmsinə. Yox, ya, kimə dedi ver ekspertin rəyin? Bilmirəm, haradan istənilir, mən onu bilmirəm. Yəqin, əmsin qoşarıq lazım olsa, dedilər ki, vəkil gəlsin, hə? Deyib ki, ekspertin cavabı qayıtdı, bir də ekspertə getdi. Yox, həm də mənə yazmışdı sizlərdən kimsə ki, deyiblər ki, vəkil gəlsin. Yaqın ki, əmsinə deyib. Əmsi getmişdi dünən. Yəni, belə bir mesaj almışam mən. Ola bilərmi belə şey? Yəni, mən təfsilatı ilə, təfərrüatı ilə bilmək istəyirəm ki, deməli, bu xanım yazıq xəstəxanada, yəni, keysəriyyə əməliyyatı keçiribdi və orada da vəfat edib özü. Uşağı götürüblər, elədirmi? Hə, uşaq. İndi şikayət edirsiniz ki, həkimin təqsiri üzündən keysəriyyə əməliyyatını düzgün aparmadığına görə deməli, ana həyatını itirib, elədirmi? Hə. Və buna prokurorluq orqanı bu barədə hər hansı araşdırma aparır, aparmır? Xəbərimiz yoxdur. Və
Bəli. Xəbərimiz yoxdur. İndi nə xəbərin yoxdur? Onda nəyə gəlmirsən bura sən? Hər dəfə gedirik, hər dəfə gedirik. Nəyin o, o qız sən nə indi? Gəlinim. Gəlinim də deyirsən, heç nədən xəbərim yoxdur. Bilirsiniz İkram müəllim, mən sizə deyim də, məlumatı tam vermirlər bu ailəyə. Söhbət ona görə bu ailələr bura gəlib. Tək bu deyil, Aytacı da mən təqdim elədim, Müsailəni də təqdim elədim ki, bu ailələr yazırlar ki, bizdə də eyni hadisədir, heç məhkəməyə gəlmir Xatirə xanım. Yox, mən demək istəyirəm ki, Xatirə xanım məhkəməyə o vaxt gələr ki, Xatirə xanımı məhkəməyə verələr, təqsirləndirilərər. Və gedə məhkəməyə çağırış eləyə, istintaq gedə, onda gedə. Məhkəmə olubsa deməli, məhkəmə olub ki, gəlmir də. Ama deyirlər ki, ha? Veriblər ki, məhkəməyə, məhkəmə olub gəlmir də. No, o gəlməməyi əsas deyil, o təqsirləndirilən şəxsisə məhkəmə onu məcburi gətirəcək. Yaxşı, ekspertizə rəyi verilməlidirmi? Ekspertizə rəyi varsa, zərər çəkən kimi tanıyıblarsa bu xanımı, əlbəttə ekspertizənin rəyini buna da təqdim eləməlidir. Siz indi veriliş reklam arası biz əmi ilə danışaq görə kimə deyiblər o sözü? Yaxşı mı? Yəni Tovuzda baş verib bu hadisə və deyək ki, birinci hal deyil. Özü İkram müəllim, mən araşdırma apardım. Respublikada ən çox ölüm halı baş verən xəstəxanalardan biridir. Bilirsiniz, yəni bu internetdə baxmaqla bilin mən olur. Mən belə hesab edirəm ki, bu həkimlərin əksəriyyəti, ginekoloqlar, bu pulun dərdindən oldu... Zəruridir, zəruri deyil. Bu bizim qızlarımızın hamısını kəsirlər ki, mən keysəriyə eləyirəm, o pulun dərdindən eləyir. Mən dedim o ötəncinin sözü. Bu bir dəfə olar, iki dəfə olar, üç dəfə olar. İndi bu, əgər Xatirə xanımdan, həkimdən cəmaat mütəmadi olaraq bir neçə dəfə təkrar olunursa, bunun həkimlik fəaliyyətini qadağan eləmək lazımdır. İndi əgər məhkəmə onun barəsində hökum çıxardacaqsa, təbii ki, o fəaliyyətlə məşğul olmağın neçə ilsə qadağan edilməsi barədə əlavə cəza tətbiq eləyəcək ona. İndi biz bilmirik, yəni bu məsələni insanların özü də, yəni bu əslində Səhiyyə Nazirliyi tərəfindən müəyyənləşdirilməlidir ki, hansı vaxtı keysəriyyə əməliyyatı, hansı şəraitdə, hansı halda eləmək olar. Yoxsa sağlam insanları ki, onun normal doğuş qabiliyyəti var, o özü keysəriyyə əməliyyatı olmadan da uşaq dünyaya gətirə bilər, onun nə ehtiyac var axı? Bax, oranı müəyyənləşdirmək lazımdır ki, onun keysəriyyə əməliyyatına ehtiyacı var idi, yoxsa özü sərbəst, azad ola bilərdi. Bu, yoxlanılmır. Bu, yəni, buna bəli, diqqət yoxdur. Ona görə də o ciddi problemdir. Təhcə bir rayonun problemidir. Bir ölkənin, respublikanın problemidir. Arda olan kimi çatırlar ki, bəli, hökmən keysəriyə olunmalı. Və deyirəm, zamanında hamı öz xoşuna doğurdu, üzr istəyirəm. Nə oldu indi son zamanlar elə heç kim dünyaya uşaq gətirir? Nəyə görə? Birincisi, dünyada ən bərk ağrısı doğuş ağrısıdır. Ondan güclü ağrısı yoxdur. Hanımı var, ağrı keçirtmək istəmirlər, istəyirlər, rahat olsun. Həm də estetik cəhətdən daha üstünlük götürürlər ki, keysəriyyə əməliyyat. Bəli, əslində, baxanda gərək göstəriş olsun, kontrol olunsun. Amma burada o cür olmuyor, ümumi olaraq deyirik biz. Yox, belənki halda bu ki, gəlmişdi. Həstə mən həkimə də qovaq astım, göstəriş var idi ki, keysəriyyə əməliyyat elədi. Həkim dediyinə görə, mən bilmirəm ki, nətər deyildi, amma həkimin dediyinə görə göstəriş var idi keysəriyyə əməliyyat və bunlara təqdim elədi ki, özü doğuş orada açılış olmadığını görə keysəriyyə əməliyyat olmalıdır. Yəni ki, hər şeyi də o demək deyir ki, həkimlərin üzərində salmaq lazımdır. Yox, hər şeyi salmırıq, amma... İndiki zamanda qadında özləri gedirilir, deyir, mən keysəriyyə əməliyyat edirəm. O ayrı, doktor, əgər bu gün biz Yandex-la, bu gün biz Facebook-la, o cümlədən Google-la, hər kəsin əli çatır Google-a axtarış verəndə ana ölümləri, niyə məhz Tovuz rayon mərkəzi xəstəxanası bu qədər çıxır? Səhrənkarlıqdır da, Amil bəy. Bu onun səhrənkarlıqdır. Yəni, bir internetə baxmaqla bu iddia daha... Yıxa, kəsə-kəsə gedir. Mən həkimin dediyinə biraz münasibət bildirmək istəyirəm. Deməli, vətəndaş başa düşmür. Ağrının dərdindən bu deyir ki, bəs məndə keysəriyə ilə mən əməliyyat edin, mənim uşağımı götürün. Bəs o, məsuliyyətini bu dərk eləmir. Və ölməsi... Nəyin ölməsi? Xəstənin. Xəstənin ölməsi. Və ölməsi... Ölməyin səbəbini birincisi araşdırmaq lazımdır, nəyə görə getdi. Keçən dəfə dedilər ki, həkim də demişdi ki, trombatistlər aşağı düşüb, ekstrendi halda
aşağı düşüb. Bəli, ova nəyə görə qan axma var? Düzdür, ova bilsin ki, həkimin səhvi var idi, hansısa damarı tikməyib, ya nəsə. Bəlkə də orada tromb qopub. Amma sırf o ginekologun səhvinə görə olub, yoxsa dijurni həkim reanimatologun səbəbində olub. Çünki reanimasiyada yatırsa, hər iki saatdan bir analiz olmalıdır. Bir gecədən səhərə ki, o burada trombosit düşürsə, trombositlərdir, masa pakanı verir, gəncədən gələnə kimi koagulasiya elib yoxub, birbaşa kimdənsə qoxumlardan götürüb qan keçirdə bilərdilər, ya da maya ilə. Mən çox üzr istəyirəm, doktor. Keçən dəfə burada söhbət oldu, o həkim də zəng elədi və burada qaynana da qeyd elədi ki, deməli, doğuş əməliyyat olub, sonra düşüb qurtuluş gününə, bayram gününə. Və həkimin danışığında da o əziyyət çəkdiyi hiss olunurdu səs tembrindən, danışığından. Mən elə gəlir ki, mən yəni sadəcə belə düşünürəm ki, əməliyyat yaxşı keçib. Çünki qadın da sağlamıymış. Bu neçə ay bu həkim nəzarətində olub və kağızlarında heç bir orada qüsur göstərilməyib ki, bunun haradasa problem var. Deməli, əgər belədirsə, mən belə yəni, düşünürəm, fikirləşirəm ki, əməliyyatdan sonra xəstəyə baxılmayıb. Çünki həkim xəstəni nəzarətdə saxlamalıdır. Nəsə dedilər, Bakıdan sifariş verir. Bəli, həkim nəzarətdə saxlamalıdır. Tibb bacıları elə əməliyyat olunmuş xəstələri nəzarətdə saxlamalıdır. Yoxsa elə əməliyyat elədim, attım, getdim, elə deyil. Xəstə özünə gələnə qədər həkimin nəzarətində olmalıdır. Bir də Amil bəy, mənim də olan məlumata görə, yəni bir o təbii doğuşla qeysəriyyəsinin fərqi nədir? O qeysəriyyədə olan uşağın kələ daxili təzikləri daha çox olur. Bunu statistika göstərir. Xatıra xanımla yenə də bir mərkəzi xəstəxana ilə... Bir məsələni də demək lazımdır. Əgər sənin xəstəxananda onun əməliyyatdan sonraki yaranan fəsadlarını aradan qaldırmağa dərman preparatın yoxdursa, şəraitin yoxdursa, bu niyə kəsirsən? Amin. Əgər iddiadır, olursa deyirik əməliyyat. Əgər yoxdursa ki, bəli, əməliyyatdan sonra bu fəsad ola bilər və bunu aradan qaldırmağa sən gərək Bakıya sifariş eləyəsən ki, Bakıdan dərman gəlsin. Əgər o dərman yoxdursa, o ləvazimat yoxdursa, o... Kişi bunun hamısının təqsiri o pulun başındadır. İndi danışacaq. Biz yenə də bu məsələni gündəlində saxlayacaq. Xəbərsizdə də gələn həftə təqdim olunacaq. Biz Tovuz rayon prokurorluğuna xahiş edirik. Sizlər də bir axtarış edin, yəni internet saytlarında. Və dediyim kimi, xanım sadəcə mənim burada yarım saat ərzində danışdığım müddətdə 3 xəstə adı çəkdim, hələ mənim digərlərindən sonradan xəbərim oldu. Hər birinə xanım dedi ki, onda qanaxma oldu, bunda bu oldu, bunda bu oldu. Yəni, olmaz. Ancaq öz üzərində axtı da o, günahı üzərində axtı. Yəni, üçünü də qəbul elədi əslində. Dedi ki, bəli, mənim əməliyyatım zamanı olub. Belə dedi xanım. Bir dəqiqə cəmi aramız var, bir dəqiqə. Bəli, bəli, biz bu məqamları danışacaq. Bizə hətta indi yadıma saldı əməkdaşlarımız ki, verilişdən sonra bir neçə zəng daha gəlib. Biri israrla neçə gündür qoşulmaq istədiyini bildirir. Səhv eləmirəmsə, həmin adamın yaxını elə xəstəxanada işləyir. Yaxını. Baxmayaraq, onun da başına bir oyun gəlib. Biz heç kimin çörəyi ilə işimiz yoxdur. Bu ayrı məsələdir. Mənim məlumatım var ki, orada son məsələ ilə bağlı çəkiliş olub, efirə getməyib. Yeri gəlsə. O təklifdən İkram müəllim bizə də oldu. Yeri gəlsə, bizə də oldu, elə efirdə görən kimi, amma biz tanıyanlar bilir mən necə fəaliyyət göstərirəm. Xanım öz də qəbul elədi hansı kanal, sadəcə adını çəkmirik kanalın. Yəni, bizə lazım deyil, Aygünün ahı tutar bizi, Aygünün ruhu tutar bizi. Tək Aygünün yox, bu kimi məsələlərdə, həmin ölüm hadisələrində ruhu insanı tutar. Və efirə də getməyib. Nə internet kanalında gedib, nə də bildiyimiz Ümum Respublika yayımlanan kanalda da bu məsələ getməyib. İndi bilən bilir kimlərdən nə gedir söhbət, özləri bilər. İndi durub cəmatı deməyəcəm ki, sən niyə belə işləyirsən, mən öz işimə, öz verilişimə cavab deyəm. Amma yenə də qoy danışsınlar, görə bu məsələdə kimdir, digər adamı da qoşacaq gedişatda. Amma qaydaq biz Şirin bəyin məsələsində, Heydər bəyin məsələsində mütləq danışacaq. Monitorda görüntüləri təqdim edəcəm.
Şirin bəyin, mən xatırlatmasını verirəm yeni qoşulanlar üçün. Yoldaşı ilə özü bura gəldi. Dedi, 25 min bir pul vermişəm bir nəfərə, Zərdabiyə. 28 min bir. Niyə vermişəm? Bəs oğlum avtoqəza keçirtmişdi. Dedi ki, oğlun tutulmayacaq, pul ver, vəkilə verək, ora verək, bura verək. Dövlətin verdiyi evi Şirin bəy satır. Dövlət qazidir. Satır və pulu verir, iddiası birinci belədir ki, Zərdabiyə. Biri özü maşında verir, İkram müəllim. Yoldaşı özü olmadan evdə verir. Diqqətlə qulaq asın. Bu kişi bir günlük gedir kəndə, gəlir ki, bəs pulun yarısını deyir, bəs Zərdabı gəldi 28 min də apardı. Yox, maşında 25 min. 28.500 maşında, 25.000 belə. Gəl bu 28-i elə 25 eləyək, deyəcəm səbəblərini. 25.000 maşında, 25.000 evdə. Nəysə, iş qarışır, oğlan tutulur, vəkil və s. Hətta vəkil də ödənişini geri qaytarır. Gedirlər notariusa. Yox, Zərdabı qaytarır da, Zərdabı. Ay, qardaş, Zərdabı notariusda sənə 25.000 qaytarmır. Ondan danışıram da, bay ata onan ha. 25 minə gedirlər notariusa, notarius da 25 mini Zərdabı verir buna. Hətta 100 manatını da qaytarır, maşında 100 manat verir bu ona ki, alat işə başlayırsan, bizə kömək elədən. Zərdabı bir jurnalistdir, belə deyək, arada tanış edir, ailəvi tanıyırlar bir-birlərin. 100 manat da verir maşında iş başlayan, o 100 manatı da tutub alır İslam Şirin ki, ver, onu da ver. Nəysə, notarius da yazırlar ki, bizim səndən heç bir şikayətimiz olmayacaq və s. və ilaxır. Sonra xanım da deyir indi ki, bəs bizim 25 minimiz qalıb orada. Nə puldur? Bəs ərim bir günlük getmişdi mənim rayona. Və gələn, o müddətdə mən 25 mini Zərdabiyə verdim. Dedim ki, ay Gülbadam xanım, dünənə kimi buradaydı. Sən ərin evdə olmadan, sən 25 mini niyə verirsən cəmaata? Gözlədə bir gün. Deyir, bəs məni şantaj edirdilər 60 yaşlı xanım. Nə şantaj? Bəs saçıma rəng qoymuşdum. Güya ki, iddia belədir. Zərdabı da danışıb. Zərdabı buna video zəng edir, deyir, üzr istəyirəm, mənə özünü göstər. Bu da hamam otağında güyə qorxusundan telefonu açır, 60 yaşlı xanım Zərdabıyə görüntülər göstərir. Sonra iddia bu cür olur ki, Zərdabı bunu çəkir ekrandan, atır bunun özünə ki, sən pulun adını çəksən, məndən incimə. Bir xanımın adı çəkilir bu ortada, Rəfiqə, Süraya xanım. Süraya xanımı da gətirdi İkram müəllim bura. Ötən gün. Dedi, o şəkillər nə məsələ? Dedi, şəkilləri Zərdabı çəkməyib. Mən çəkmişəm. Bu xanım özü istəyirdi ki, onun şəkillərini çəkim, çəkib atmışam özünə. Başa düşdür, yəni üzr istəyirəm də o cür şəkilləri. Çəkib atmışam özünə. İndi elə məqamlar çıxdı ki, burada bir həftə ərzində, mən dünən də dedim, Şirin bəyin çönüb arxadan arvadına belə şey olubmu? Bu nədir, bu nədir deməyindən başa düşürük ki, bu kişi yazığın heç nədən xəbəri yoxdur. Mənə 25-25 min dedilər, durdular, bəlli olur ki, 5 min o puldan gəlinə göndərilib. Gəlin qoşuldu efirə, dedi, bəli, mənə 5 min göndərilib. O pul düşdü 20 minə. İndi deyir ki, o 20 minimizi istəyirik. Zərdabı da gəldi bura, dedi ki, mən o pulu almamışam, bir sübut qoyun ortaya. Xanım qayıtdı, dedi ki, Gülbadam xanım. Qayıtdı, dedi, Gülbadam xanımdan bir arxiv çıxardın, arada lazım olanda danışanda göstərək, dostlar. Gəldi bura, yazısız amma, ikili pəncərə üçün. Gəldi bura, dedi ki, bəs oğlumun telefonunda sübut var. Bəs oğlumla danışa bilmirik, həbsxanadadır, yoxsa şifrəni açaram, göstərərəm. Elə burada danışdıq, səsləndi, PTSA xidmətdə şərait yaratdılar, oğul atasına zəng elədi efirdən, şifrəni dedi. Arvad səhəri gəldi, yəni yoldaşı, dedi, görüntü yoxdur. Hanı, bilmirəm, silinib deyir. Mənim müqayisəmdə, mənim çıxışımda inciməsin bu gün tam açıq deyirəm. Düşünürəm ki, o pul kimə verilib Gülbadam xanım gözəl bilir. O pul necə xərclənib və yaxud da bəlkə də babalın yumuram, bəlkə oğul, bəlkə də kimsə atadan gizlətmək məqsədi ilə borcun xərci örtbasdır etmək üçün. Maşın da çevrildiyi deyilir, ata qəbul eləmir onu. Ata, indi mikrofon verəcəm, qəbul eləmir. Yəni... Eləməyə bilər, amma qadın öz... Mikrofonu ver... Şirin ki... Şirin dayı, bilsiniz nədir? Yox, bax, bir dəqiqə, bir dəqiqə, bax, bir dəqiqə. Şirin dayı, valla biz arada hələ uşaq vaxtı, 15-16 yaşımızda o ərəblər demiş, elə qələt eləyirdik ki, atamız onu bilmirdi. Yəni, bu demək deyil, sən oğlunun bütün həyatını bilirsən. Elə rentəkarda işləməyi ən böyük təhlükədir.
maşınlar doldu da orada gecə götürür, beyin çönür, kimisə sürür. Heç vaxt sən sığortalı deyə bilmək. Yox, məlim, burada zəng eləmişəm, maraqlanmışam, özüm getmişəm. Zəng ilə kim nə deyə bilər? Yalan söhbət deyir. Ay, Zülfiyyə xanım, oğlun hara gedir bilirsənmi? Nöqtəsinə kimi. Ümumiyyətlə, mən heç kəsin həyatına, yəni... Yox, sənə hər şey deyirmi gələndə evə, ana, mən bura getdim, ata bura getdim? Mümkün deyil, özündən başqa heç kəsin... Val, mən də yeri gəlsə, Aqil müəllimdə hamımızın başına gəlib ki, 5000, 3000 ziyana düşəndə evdən gizlən onu həll eləmişik. Bu olan şeydir, sən bunu deyə bilmərsən mənim oğlum eləməyib. Ümumiyyətlə, 100% danışmaq Allaha məxsusdur. Ki, bu adamı mən hər şeyin bilirəm. Nə olsan övladındır? Sən bir günlük getdin rayona, qardaş, incimə. Başı üstündə iş çevirdilər, 25 mini əritdilər. Heç özün də bilmirəm, bu qədəratı haradadır. Söhbət odur. Sən öz yoldaşın, belə deyək, özünə ömür gün seçdiyin yoldaşın, bir ömürlük seçdiyin yoldaşın belə bir növ sənə upulu icazəsiz verməni qəyanət elədi. Bəli, İkram müəllim, bu görüntü, mikrofon var orada. Bu görüntüləri biz Gülbadam xanıma göstərəndə, deyəndə dedi ki, bəli, səhvimi anlayıram, etiraf edirəm. Bəs mən bunu eləməyərdim gələk bu görüntülərlə. Və şantaj deyir, 5-ci bölmə dedi, bizimlə maraqlanmır, 5-ci bölməyə də gediblər artıq. Deyirəm, niyə maraqlanmır, deyir, şantajıma baxmırlar. Əldə bir sübut səsiyası yoxdur ki, Zərdabı desin ki, bu şəkilləri çəkmişəm, səsin çıxsa sənin başı nəzərəm. Amil bəy, siz özünüz də baxdınız, gördünüz ki, həqiqətən şəkillər Süreyyadan gedib o göndərilir. O şəkillər burada var, göstərərəm sizə, Gülbadam xanımla. Yəni, mən demək istəyirəm ki, bu kişinin arvadından söhbət gedir də, elədirmi? Dünənə kimi buradaydı, bugün niyə gəlməyib biləcəksiniz? İndi onun 60 yaşında olan xanım, deyirsiniz ki, hamam otağında özünün görünməsi mümkün olmayan şəkillərini çəkdirib ki, Məlimim, necə? El olub, nətər olub o. Bax, deyirəm də, Gülbadam xanım deyir ki, mənə Zərdabi zəng elədi ki, telefonu aç, üzr istəyirəm də, olduğu kimi deməli, hamam otağına keçişkinəm, baxım. Bu da qorxusundan güya açıb, deyib, açmasan səni belə eləyərəm, o cür eləyərəm. Oğluma görə deyir, elədim bu səhvə. Bu, sonra burada çıxdı məsələ. Başa düşürsünüz. Amma Süraya xanım gəldi, Süraya xanım da bunların üçünü tanıdığı bir adamdır da. Dedi ki, xeyr, Zərdabi onu çəkməyib, özü çəkdirib. Yəni, bu qadın bu ağlın yəsidirsə ki, girsin hamam otağına özünün çılpaq ya necə yarım çılpaq şəkillərini çəkdirsin ki, Zərdabi mənə hədə qorxu gəldi ki, onu çəkdirin mənə göndərməsən, belə olacaq. Pulu verməyəcəm də yəni? Ha, pulu verməyəcəm. Yəni, bunu heç müzakirə eləməyə, yəni, bu başlama, bilirsən ki, bu fırlağın biri, hələ ömür gün yoldaşı da olsa, 60 yaşında bir qadın, oğlu, evladı ola, əri ola, deyək ki, filənvəsi ola, filənkəs mənə dedi ki, Zərdabi, gir hamamda özünün çılpaq şəkilini çəkdir, mənə göndər. Bunun ağlı özün girirəmir də. Bunun o dediyi sözə də inanmaq olmaz ki, 20 mini gəldim filənkəsə verilmişim. Bəs ona görə mən bu gündən qərara gəlmişəm. O işin dalına düşüb bu yazıq, burada sürünməsi də adamın yazıqı. Bu yazıqdır, Quran haqqı, bu insan ürəyi təmiz, həqiqətən bu kişinin özü haqqında bizə yaxşı zəngilər gəlir. Deyil, normal adam, normal qadın, 60 yaşında qadın, əri, oğlu, nəvəsi olan qadın, hamam otağına girib filənkəsdən qorxdum mən. Məlim. Fikrimi çəkdirib göndərdim. Üzr istəyirəm. Ağla batan da öyle. Sözə qoy fikrini deyilsin. İkram müəllim. Onun dediyinə inanmaq lazım. Hər şey bir qara, hər şey bir kənara. Deməli, İkram müəllim, Zülfiyyə xanım, hər şey bir kənara. Yəni, bu adamın ən çox mən nə də şübhələr yarandı məndə. Bir gün evdən çıxmağı ilə bu pulu ərə demədən. Telefonu var idi, var idi. Deyirəm, set tuturdu, tuturdu. Zəng etmək olardı, olardı. Bir kəlmə zəng edərdi ki, ay Şirin, gəlib bu qəzadır, bu qəzaya görə cəmaat heç vəkil də tutmur. Bilirlər ki, bu ehtiyatsızlıqdan olan bir məsələdir. Deyilmi? Avto qəzadır da, ehtiyatsızlıqdan baş verib. Ölüb, ölüb. Ölüb, hə. Yəni, buna görə, uzaqbaşı vəkil tutursan ki, sənə icbari iş verilsin və s. və ilaxır. 50 min pulu hansı ağılından heç kim götürməz, 50 min pulu. Amil, mən Şirin bəy... sarsıntı keçirdir o məsələni danışanda. Mən heç o məsələyə getmək istəmirəm o həyat yoldaşı ilə oğlu bağlı məsələni.
Yani o meseleye hiç münasibet bildirmek istemiyorum. Çok ayıp bir şeydi yani. O yaşta başın saçları ağappaq olan bir kadının nevesi, oğlu, eri. Yani hiç o meseleye toxunmak istemiyorum. Bu bir. Ama kaldı o pul meselesi. Bəli, bak onu araştırmak lazımdı ki. Niye bu kişi evden çıkan kimi, ay qurban ol, evden bir manatı verende adam zəng gelir həyat yoldaşına ki, qas pulu gəlib, bir manat verirəm ora. Yəni, məsəl üçün deyirəm, yəni, bu, hər şeyi adam ailə ilə məsləhətləşir, zəng gəlir. Danışacaq, zəng qoşacaq. Niyə gəlmədi Gülbadam xanım? Vəziyyəti pis idi ona görə. Vəziyyəti pis idi. Yəqin ki, Lalə xanım istədiyi. Hə? Lalə xanım istədiyi yəqin ki. Hə, mübahisə də eləmişsiniz. Yox, mübahisə söhbətdir. Deyərəm mən, baxarıq görə nə baş verir. Vəziyyəti pis olmalıdır da. Yox, səhhəti ilə bağlı problem var, danışacaq, səhhəti ilə bağlı, danışacaq, pis olmalıdır, o mənada deyir ki, yəni bu adam bu boyda stresdən, bu boyda... Ay Mahir, bu hissiyə bir dənə, deyirəm danışacaq da, davam eləyək, yəni səhhəti inşallah ki, yaxşı olar, yəni ən azından araşdırmalardan bəllidir ki, nələr baş verir. Sakin, Aqil müəllim, biraz səbirli olaq, Aqil müəllimlə. Təbii ki, biz demirik. Biz qazilərin əleyhində deyilir, siz elə deyirsiniz ki, biz onu demək istəyirik ki, əgər ziddiyyətli danışırsa... Ay, qardaş, sənə qurban olum, burada mən demişəm, xatırlamada var. Xahiş edib xatırlamak. Mən də müraciətlər, bu xatırlamanı versinlər. Qulaq asla görünədim. Bəli, demişəm. Dedim, bu işi neçəyə görərsən? Dedi, 20 minə. Dedim, bəli, mən sənə 25 verirəm. Ondan artıq verməyəcəm. Şey, uşaq işi qutarırsan, dedi, hə. Yaxşı, ondan artıq verməyəcəm. Nə oldu sonra? Onu sizə kim dedi, vəkil dedi, yoxsa... Zərdabi. Jurnalist iş qutarandı. Bax, mən çatırım. Tanışdı da, ailə adamdır. Tanış edib, Aqil müəllimlə nəyin konfliktini yaşayırdın reklam arası? Nə dedi ki, Aqil-lə, Aqil müəllimlə? Bu konflik. Yox, nə dedi ki, sizdə təsir elədi, başa düşmədim onu. Yəni ki... Ay Gültəki, səni narahat eləyiriksə, biz dayanaq, siz danışın. Yəni, Aqil müəllim onu irad bildirir ki, siz məbləqləri səhv dəyişik dediniz də, tərsinə dediniz. Mən, bilirsiniz, yaddaşıma, siz bilirsiniz ki, şübhəniz yoxdur. Mənim bir dənə bir şey, o da yaddaşımda dəqiq qalmaqdır. Hər dəfə bir şey, bir məbləq deyir. Söhbəti bir cür davranır. Mən bir məbləq deməmişəm burada. Sözümün də ağasıyam. Fax deyirəm, xatırlamalar. Görün, baxın. Bu, ən azı sizin hər dəfə məbləqlərlə bağlı ziddiyyəti danışmağınız, İkram müəllim özü də hüquq mühafizə orqanlarına işləyib. Onu əsas verir ki, sizə inanmaq elə də olmaz. Müxtəlif-müxtəlif məsələyə münasibət bildirir. Kim inanır, inanırsın, inanmır, inanmasın. Mən... Lazım olan qurumlara, lazım olan qurumlara. Kerim bəy, deyəcək. Başda amil müəllim olmaq. Deyəcək, dünən nə baş verib? Bax, mən sizdən soruşuram, amma mənim səsimi yadı gəl, nəzərə alın. Deməyəcəm müəllim, dünən evdə olur deməyəcəm, yox, efirdə. Bağlıysaq, bir də... Aydındır, aydındır, etsinə, danış. Yox, yox, sizə bildim də, dediniz ki, olmaz belə şey. Sakit olun, danış. İndi yaxşı, bölməyə getdiniz 5-ci polis bölməsinə. İzahat aldılar sizdən. 5-ci bölmənin rəisi, polkomik leytenant İlçəf eləmi, çox sağ olsun, məni qəbul elədi. Minnətdarım ona, burada öz minnətdarlığımı bildirir. Laf yaxşı, Özü əmri verdi, məndən izahat alındı, necə olub. Orada ekspertlər də var idi, 3 səfər ekspert ayırdı, çox sağ olsun. Ekspertlər də, burada sizə yallaşmaq, onlar da sözünü dedi mənə tərəfində. Dedi, bəli, belə dələ düzlar nə desin, belə dələ düzlardan gözləmək olur, niyə gözləmək, belə bir dələ düzlar... İndi hər otaqda baş verən söhbəti demə burada, o sizin aranızda olub, hə? Sağ olsun, izahatımı aldılar ki, Abşin rayonunda yaşadığım üçün sənətlər göndərildi Abşin rayonuna. 10 gün müddətində orada bizə xəbəri gələcək.
Dedi, bunlar öz cezasını çatırdı. Biz de diğeri, Abşoran'a gitmeyenden haberim yok idi ama görüşten yok, haberim yok. Yok, senetleri Abşoran'a göndereceğiz. Ya bildim, bölümde. Göndersinler. Ha. Biz de buradan, Abşoran'da da bizim dostlarımız var. Yani dostlar diyen için biz resmi kaydede işleyirik. Eğer bu pul, dələduzluq Abşoran rayonunun ərazisində olubdursa, ora göndərə bilərlər. Yox, bunun alladılması, o pulun alınması hansı rayonun ərazisində olur? Yok, halbuki bu şantaj şöbəti yeri var. Şantaj şöbətləri yerdə hamısı. Amma pulu vermişəm 7-ci mikrorayonda. Necə gedilib? 15 şəkillər çəkilib. Yox, 7-ci mikrorayonda vermişsənsə, ora Binəqədi rayonudur. 5-ci polis bölməsi baxmalıdır axı. Bəlkə siz nəyəsə səhv eləyirsiniz. Nəyəsə soruşaram mən ona. Bəli, soruşun ona. Yəni, prokurorluqda da korrupsiyadır görüşürüz. Bəli, bəli, görüşmüşəm, ərizə vermişəm. Ora şəkilləri də vermişəm. Narahat olma, onlar da çox operativ yanaşır bu işə. Və bildiriblər ki, iki dənədir, iki ərzə alıblar sizdən yeri gəlmişən, iki ərzə alıblar və bu məsələ də orada diqqətdə qalacaq. Hər halda, bizə, mənə nə lazım idi, Kerim bəy, mənə lazım idi, onu eləyə bilmədiniz. Bir sübut, bir səs yazısı, bir, nə bilim, görüntü dediniz, dedim görüntü olsun. Olmadığı üçün mən bu işi ancaq maliyyət üzrə yönləndirə bildim. Telefon dedi, telefonda gətirib göstərdim. Telefon da dediniz. Nə oldu? Telefon gəldi, bir şey çıxdı. İnanmırsınız pulu verdiklərinə? O ikinci 25 minə yox. Yəni bu kişinin xəbəri yoxdur. Bəli, o xəbəri olmayan məbləğin zərdabi bilməsi inan. O yoldaşı onu başqa cürə həll edib. Sadəcə zərdabi satır onu. Bax, ona qət, əvvəl gündən o fikirdə olmuşam, bugün də o fikirdə. Məlim, oğluma, oğlumla danışır. Oğlum dedi, ata, o pulu mən saymışam. Bilirsiniz. Həmən günü bu sürayı, deməlim, sürayı da bizdə olub. Bu sürayı yanında verilənlə sonra, sürayı qalxıb 4-cü mərtəbə, rəhmətli yoldaşım xalasının evinə, gecə də orada qalıb. Həmən o evdə, qaynım da həmən günü o evdə olub. Qardaş, nə olsun? Qaynım pulu görüb onu, sən onu görməyib. Sən onu bilmirsən, o sözü sənə deyiblər ki, belənçi olub. Yox, deyək, qaynım görməyib pulu əlində. Qayn, nə olsun evdə olub? Yəni ki, sürayı olub olmamağı sizə dediyinizə görədir. Sən görməyibsən ki, sürayı olub, bu olub. Mən həmən günə evdə olmamışam, doktor. Olmaz, biz dedik, danışma. Əminliklə danışma, biz onu sənə deməyiz, başa salmaq istəyirik. Mən niyə inanmayım axı yoldaşıma? Ona inan. Ona yoldaşıma inan, oğluma niyə inanmayım axı? Oğlum hələ niyə qədər yalan danışmıyor? Onda özü-özü deyiləsə alaq idi, pul veriləsiydi. Fırat'ı var ki, belənçik, Zərdabıstakı o pul verdiler. Borcu var idi belki, nəsə bir nəsə. Şirin bəy, siz çox saf adamsınız, çox təmiz adamsınız. Amma bir arada bir inanmayın da. Əgər bu pulu veriləndə bir şahit yoxdursa, nə bilim, adam da deyirsə ki, mənə pul verilir. Orada qaynanam olur. Bir notarius yox. O pul veriləndə. Adam özü-özünə inanmır, bir göz o biri gözə inanmır. Bir əli o birisi əlinə inanmır. Sən də qalb ki, kiməsə inanmır, suraya gəlib, neynib. Sonra dedi ki, yazısı var ittifaqı. Yox, yoldaşı dedi ki, Amil bə şahiddir. Dedi ki, biz o ikinci 25 mini verəndə evdə oğlum çəkir. Sonra o çəkmək oldu, güya telefonda yaz, bunun telefonu deyəsən ağılı lövəyim. Koddadır, tapa bilmirəm. Sonra kod tapıldı, doktor. Bir dənə bir şey tapılmadı. Amma ən azından o pulu verəndə doğrudan çəkmək lazım idi. Bir sübut var. Belə dönə dönə yalan danışır. Bu oğlun telefonuysa baxırdıq da biz o günü. O şəkillər oğlun telefonunda da var. Bax, onu nəxalq dedilər, amma dedilər, indi deyiniyim. Onu mən sizə demək istəmirdim. Deməli, o çıxır ki, o şey plan idi. Ki, nə tər eləyək ki, pulu sənə bir tərqizlədir. Qəza ilə nəticəsi nə olubdur bu məsələ? Bunu niyə anladıblar? Bunun oğlu qəza törədib, yol nəqliyyat hadisəsi tutulub. O adamlar bundan pul alıblar ki, özü dediyi kimi ki, 50 min oğlunu qurtarırıq, elədir mi? Və nəticədə də qurtarmayıblar. İndi o 25 mini deyirsiniz ki... Nətərisindən qaytarıblar. Qaytarıblar. O adam, o 25 mini qaytaran adam haradadır? Deyə bizə gəldi burada, danışdı, açıqlama verdi, getdi. Bunlar yazıblar ki, daha heç bir şikayətimiz yoxdur. Mənə yazılmıb, oğlan özü yazıb. Mənim yoldaşım yazmağı bilmir, müəllim. Yox, o nətəris yazıb, onu nə sən yazmısan, nə başqasın. Sən yoldaşı o boyda telefonu oxuya bilir, qol çəkib oxuya bilmir. Mənə nətərisə necə deyibsə, onlar... Yox, yox, bax, elə olmayıb. Xeyr, bir dəqiqə, Şirin bəy, burada yalan danışdınız. Necə olur? Yalan danışırsınız burada. Bu kişi inanır. Nətəris də elə bir pulu gediblər. Hanım dedi ki, bizə dedi ki, o birisində verəcəm, bunu yazın. Belə olub söhbət.
Deyib ki, ala bu 25 mini orada şikayeti geri götürün, o biri pul da verəcəyik. Belə olub. Mən də deyirəm ki, siz niyə aldandınız? O birini də alardınız. Ondan sonra ya siz həqiqətən o pulu verməmişsiniz, ya da ki 10% inanıram ki, aldanmışsınız. Verməyiblər. Ağır müəllim, İkinci 25 mini verməyiblər. İstəyirsiniz bu məsələnin dərinini araşdırın. Sonda mən... Bir güllərində iki dən quş vurdu. 25 min borcu var idi. Sadəcə belənçi yox, no pul verildi. Onun oğlu maşını aşırıb. Yalan söhbətdir. Yarısı da o deyirlər, atırlar ikinci 25 mini. 5 mini gəlinə verildi o 25 minlə. O 20 mində müəyyən bir ismi oğlunun adına gelir. Sübut sadəcə olaraq ört başı kimi oldu. Ay Şirin bəy, siz niyə... O anda cızıldı ki, belənçi... Zərbabi məni məcburlədən. Məlim, sübut eləyə bilərsən ki, mənim oğlum maşını aşırıb. Yaxşı, sən sübut elə ki, vermirsən Zərbabiyə. Mən sübut eləyəm. Sübut elə. Eləyəcəm onu. Anı elədik, bir de fakt qoyurtalım. Mən axıra qədər eləyəcəm. Yaxı, fakt qoy. Fakt qoy, qardaş, fakt qoyurtalım. Ne edəcəsən? Yüzəl çıxardım mən o cərdan. İnşallah, çıxacaq. 10 günü gəlir, bir de ortalığı çıxardım. Agil müəllim. Gəlir, mən yüzürsəyəm, otaqda söhbətin. Nər, on. Şərəfi ləyəqəti varsa, necə mən gəlb çıxmışam, çıxmışam, oturmuşam burada. Gəldi, gəldi, otağa gəldi. Gəldi, fərqi nədir verib. Telefonla da qoşuldu. Telefonla bir dəqiqə, bir İşan müəllim. Bilirsiniz qaranlıq. Nə? Sən çıxmışsa burada ne eləmişsən? Adı yalan danışırsa gedirsin burada. Ya yalan danışıram ki? Ben ne danışsın? Öz anlamadan inanırsa, səni anladan anlamadan inanırsan sən. Biz sənə sən inanır. Doğru düzgün kişi onu aldadan qadını müdafiə eləməz. Əgər sən onu müdafiə edirsənsə, sən də onu bitayırsan, incimə. Aşığa fikir ver, dəqiq. Aşığa fikir verin, pis bir şey demədim. Aşığa fikir verin. Əgər siz yalan danışan adamı müdafiə edirsinizsə, siz də onu bitayırsınız. Mən siz tanımıram. Heç Amil bəy, o Zərdabı gələnç mən orada olmamışam. Heç onun üzrünü də tanımıram. Sadəcə olaraq. Aqil müəllim düz deyir mi? Agil müəllim düz danışır mı? Bilirsiniz məsələ nədir ən çox da, İkram müəllim? Maşallah, neçə illərdir ailəlisiniz. Bu adam deyir ki, biz deyirik daha doğrusu, deyirik, nə oldu? Sən yarım günlük evdən çıxdın, getdin, bu xanımın sənə hörməti var da. Bir kəlmə zəng edib deyə bilərdi ki, ay Şirin, bu gəlib Zərdə abi, 5 min də pul istəyir, verim, verməyim. Düz demir amma, İkram müəllim. İndi mən belə deyirəm də, yəni bunu eləməyib və durub arvat pul verir, deyir ki, mən neyiniyim? Mən olmayanda evdə, nəsə evdə, nəsə ya uşaq, ya evdəkilər nəsə, ruçka adı götürür. O vaxt sənin siri məndən ruçkanı götürür. Bəli. 25 min, küçədən keçəni gəl ver, sənə bir gəl, vermiş 25 min, həll elədi işi. Buyurun, Kiram mənim, sakit olaq. İndi deyir ki, Zərdabi... Allaha and olsun. Deyan, deyan, deyan. Zərdabi bunun yoldaşından o ikinci 25 minin nə adı ilə alıbdır? Yenə bu işlə bağlı. Xəlil müəllimə, hakimə ona verməliydi. Binə qədər ayo prokuroruna verilməliydi. Saat 9-a çatmalıdır. Halbuki belə şeylər olmur. Aldadım, aldım bunları. Sizə onu deyiblər belə. Sizə o cür deyiblər. İkan müəllim, bir dəqiqə Şirin bəy. Yəni, mən bu dəyərdən istəyirəm, danışam. Bax, budur bizi ən çox şübhəli edən məqamlardan biri ki... Amil bəy, siz 50 min çatdı, mən Aqil bəy dünənləri verdim ki, sizə çatdırsın. Yox. Subutum da var. Nədir subutumuz? Nə təriyan ki, dostumdan biri evdəyirsə, əl maşını da verdim. Eyni şey deyir. Deyir, iki nəfər var idi də yanımızda. Mən hələ dəyərdən danışıram ki, bu normal dəyərdir mi, bu xanımın bu adamı? Ərinə demədən, yarım gündə, yarım gündə özməmək. Bu pulu hardan alıblar bunlar? Evi satıb, dövlətin verdiyi evi satıb. Və niyə el eləmsən yaxşı onu? Oğluna görə. Oğluma görə elədim. Möhtərəm prezidentimiz mənə ev verdi, hədiyyə. Yəni, böyük şüdayətlər göstərdi mülkün qarabı. Bəs onu nətər satdın sən? Məcbur olun satdın. Bu hədiyyə verilibdirsə, onun... Hədiyyə olunmuşdur. Kupçasız adı var idi. Bəli. Ha, ona görə satdın, hə. Bəli. İndi satıb məqsədin nə idi? Da o pulu birinci etapı kimə verdin? Hamısını Zərdabiyə verib. Gəl belə deyək. Verdiyin adam Zərdabi olur. Sən pulu Zərdabiyə vermişsən. Zərdabi amilə gətirib, doktora gətirib, Zülfiyyə gətirib. Onun adiyyəti yoxdur. Pulu kimə vermişsən? Zərdabiyə. Qutardı getdi. İddiası belədir. O da 25 mini notariusundan qaytarıb, deyir indi 25 mini mi deyək? Zərdabi 25 mini etiraf eləyibdir ki, mən bu pulu bunlardan almışdım. Bəli, onu eləyir. Əvvə qaytarıb. Nə niyyəti almışdım? Zərdabi heç bir məsuliyyəti alınmayıbdır ki,
bu nədir? O könüllü imtina alınacaq deyil. O könüllü imtina deyil. Nə adı ilə sizdən almışdı bu pulu? Uşağı qutarmaq üçün. Vəkil tutacaqmış, məhkəmələrə girəcəkmiş. Bizi məhkəməyə yaxın qoymadı getməyə. Baxsaq qal. Məhkəməyə qoymadı yaxın getməyə. Siz gəlməyin məhkəməyə. Sən məhkəməyə gedən iqtidarda isə özün gedir, düz eləkən qoymayın. Niyə? Onu aqsaqqal kimi qoymuşsan qabağa, düz eləyir. Aqsaqqal kimi niyə qoyuram qabağa? Eğer bacarsan, şey, dedim, atasiyem, gəlim. Batırsanız da qabağa, bunu mən eləyir. Ölü yəsirə, sən onu öldür. Doğru eləyir. Ay balam, lap tutaq ki, Aqil bəy, lap tutaq ki, adam tutub ya, amma məhkəməyə niyə qoymur gəlsin? Elə deyil. Deyir ki, olmaz, gəlmə. Yo, yo, necə, yo, siz düz danışmırsınız idi, adam üstünə bu qədər getmək olur. Yalan danışmıram. Adam, sən o tərəfi çağırırsan, gəlmirsən. Adam iddia eləyir ki, ortada bir vəkil var və bir jurnalist var. İnanın, siz ona inanın. Mən ona inanmaq sebebi görürsünüz ki, mən səhərdən susuram. Siz bir dəfə məndən mübahisə edirdiniz. Qolu göyərdiniz, sonra deyirsiniz ki, mən bir də qadın olaraq qadınlar burada müdafiə eləmək. Qulaq asın. Durur arxində. Bir dəqiqə, mən sizlə mübahisə eləmirəm, özdə görürsünüz ki, səhərdən susmuşam. Amma bu qədər də adamın üstünə, adam inanır, pulu verib ona. Mən bu adamların bütün verilişlərində iştirak eləmişəm, xoşbəxtli. İndi heç olmasa, yox, bir heç olmasa, o birisi adamlar. Aqil məlim, siz imkan vermirsiniz, biz danışaq. Aqil məlim, siz danışanda mən çox ciddi şəkildə qulaq asıram. O demiyorsunuz. Daha uzun danışmıram. Siz danışanda mən qulaq asıram. Mən danışanda siz mənim sözümün üstündən deyirsiniz. Bir dəqiqə imkan verin. Mən də cümləmi bitirim. Zülfiyyə xanım, bilirsiniz, mənim sizi dəstəkləyirəm. Amma bu dəfə mən onunla tamamilə razıyam. Deməli, dəstələmək deyil, düzgün deyil. Bu adam birinci dəfə 25 mini, deyir 28-25 mindir. Maşında verib kimin iştirakı ilə? 28-25 maşında demişəm. 10 min ölü yəsinə. 8500 ekspertiz edilir bir rəisinə, ekspertiz her rəisinə verilib. 8500. 10 mində gəlinə verəcəymiş, 10 mindən 5 min verib gəlinə. Gəlin kimdir? Mənim gəlinimə. Niyə? Boşanma var idi, yəni razıq şəhbətinə görə. Deməli, o 20 mini isə yoldaşın deyir ki, o zərdabı gəldi, evdən götürdü. 25 min. 25 mini. Bəli. İndi burada məsələ bundadır ki, sənin... Yoldaşının Zərdabiyə 25 min evdə verməsini sübut eləyə bilmirsiniz, elədir mi? Bəli, bir də o sübut eləyə bilmirəm. O evdə qaynanam olub, oğlum olub. İndi, hə? Qaynanam olub, oğlum olub, bir də yoldaşım olub. Bilirsə, bu pulu alandan sonra bu Zərdabi. Gəldi, görüşdük onunla. Dedim, nə olub? Dedi ki, Fransiyaya gedirəm, güya müalicəyə. 24-ü qaydasın. Aydındır, Şirin bəy, səbirli... Onu qaydan kimi deyəcəm, söz verəm sənə, qaydan kimi deyəcək. Zəngimiz olacaq, Tovuzla bağlı biraz əvvəldən danışdım. Çox mühüm zənglər var. Maraqlı anlar da burada baş verəcək. Bir maraqlı sujetimiz də var ki, trajikomik bir hadisə baş verib, onu da deyəcək. Yeri gəlmişkən, Kamran var bizim montajor, yəqin ki, tanıyırsınız. Onun anasının ad günüdür, biz onu təbrik edirik, anasını. Allah can sağlığı versin, Sahilə xanımın. Yox, yox, bu deyil, bu Kamran deyil. Bu... Kamranın anası Sahilə xanımı təbrik edirəm. Allah uzun ömür versin. Mehman bəy onun həyat yoldaşıdır. Oğlu Vəzir və Kamranın adından. Hətta nənələri də yazıb ki, nənələri Qaraqız Nazilə xanımın adından da təbrik edirik Kamranı və anasını. Biz də təbrik edirik. Coran boyun tapı Qaraqoyunlu kəndi. Bizim balaca Kamranın. Ay Sahilə bəy, doğrudan da o qədər maşallah, maşallah. Ağıllı bir oğlan böyütmüşsünüz. Allah sizə can sağlığı versin. Amin. Kamran bizim balamızdır, əziz balamız. Şəkil düzəldi özündən. 2 il bundan öncə, il yarım bundan öncəki şəklini qoyub, bir də mənimlə işlədiyi şəkli qoyub, müqayisə qoyub ki, gör məni necə arıqlatmışsan təzəlinə. Bax, bir az əvvəl gördüyünüz şəkili isə 47 illi həyat hekayələri olan Nadir bəylə Minayə xanımın bugün 47 ili tamam olur evlilik dönəmində. Və çox-çox nümunəvi ailələrdən biridir ki, bunlar da Qobustan rayonundandılar, yeri gəlmişən, daimi tamaşaçılarımızdan biridir. Təbrik edirik Nadir bəy də, Minayə xanımı da Elnurun, Elməddinin, Əfsanənin, Elnarənin adından, Elmanın adından, Zülfiyənin adından və qonşularının adından belə deyək, təbrik edirik. Allah ömür versin, 50 illiklərini qeyd edək, 55 illiklərini qeyd edək bu evliliyin çox gözəl ailələrdən biridir, nümunəvi ailələrdən biri. Və bizi yeri gəlmişəm, bir məsələ var, mən onu çox istəyirəm deyim. Deməli, Neftçala rayonu
Həsənabad qəsəbəsindən bir tamaşaçımız var. 80-ə yaxın. Qəhrəman kənddir. Doğrudanmı? 80-ə yaxın yaşı olan Əzizova Mükafat xanım bizi izləyir və deyir salam göndərsinlər. Fadrut Fatehi, Camal İsmailov oradan idi. Çox sağ olun, Aqim müəllim. İmkan verməyin bir təbriklərimizi, bir təşəkkürlərimizi edək. Təşəkkür edirəm, minnətdaram hər birinə. Bax, o kənddən bizi çox izləyirlər. Əzizova Mükafat nənəm. Mükafat nənəmiz Həsənabad qəsəbəsindən izləyir bizi kəndindən. Biz də salamlayırıq sizi. Allah sizi var eləsin. Yaxşı ki, varsınız və baxırsınız belə işlərinizi. Görün, 80 yaşlı insan da baxır. 18 yaşlı reytingdə bizdə var. 18-25 yaş arası olanlar daha çoxdur və bu məni daha çox sevindirir ki, həm yaşıtlarım məni izləyir. Ucar satsın 1 manat 40 qəpiyə də özümüzün qiymətini aşağı salmayaq. Nar qiymətimizdən gedir ha söhbət. Siz neçədən satmışdınız? Biz onu 70-80 qəpiyə. Sizdə hələ yaxşıdır, hələ, amma o da azdır. 50 qəpiyə də olur. O bax, dələduzluq olanda baha qiymət alırlar. Bəli. Dələduzluq olanda baha qiymət alırlar. Amma nağd olanda çox ucuz qiymət alınır. Bu bütün işlərdə belədir. Hörmətli Amil müəllim, sizi salamlayıram. Ekspertlərimizə təşəkkür edirəm bizə diqqət ayırdığı üçün. Bizim məsələ çox belə, yəni biz məcbur olduq ki, bunu ictimailəşdirək. Kürdəmirdə dələduzluq elə çıxardaq başlığa. Bəli, bəli, Kürdəmirdə. Bu iki nəfər məşhur dələduzu, yəni regionlarda da at oynadır bu şəxs. Hal-hazırda, hörmətli İkram müəllim, Qubadadır bu dəqiqə. Nektarını aparır, necə lazımdır furalarla. Bax, o qurbanlıq, bizi kimi də onlar da qurbanlıq olacaq. Ona görə Qubaya xəbərdarlıq. Mən səslənirəm bütün regionlara. Xahiş edirəm, ay cəmaat, ay fərdi təsərrüfat sahibləri, min bir cür əziyyətlə bezərdiyiniz məhsulu verməyin, yağlı dilə, şirin dilə aldanmayın. Bu şəxslər əslən Kürdəmirli, lakin Abşeron rayonunda, Masazır qəsəbəsində yaşayan Mehdiyev Samir İxtiyaroğludur. Hətta bunun valideynləri də bu dələduzluqda onlara havadarlıq çıxardır. Özləri də dəbdəbəli bir villada yaşayırlar, Buzovna qəsəbəsində varlar, məhləsində yaşayırlar. Bizi kimi məzlum insanların, qurbanlıq insanların pulu ilə onlar özlərinə dəbdəbəli villalar qururlar. Nə qədər borcludurlar sizə? Bizim hal-hazırda 52 min manat pul borcludur. 15 ailənin eləsinin krediti var, eləsinin nə bilim, min cür əziyyətlə dolanacağı üçün, təminatı üçün aparılan pulları onlar villaların remontuna, nə bilim mən, sizin özünüzdə nə qədərdir konkret? Mənim şəxsən özümə 5070 manat pul borcludur. Gəldi, dedi ki, yığıram bunları. Bəli, bəli. Özləri yığdı. Əvvəlcədən onlar inandırmaq üçün bir neçə şəxslərin, bizdən ayrı şəxslərin pulunu verdilər. Yəni, inandırmaq, bizə inam etibar yaratmaq məqsədi ilə. Yaratdılar. Sonra 10 gün müddətinə biz onların pulunu verəcəyik. Biz artıq 2 ildir bütün instansiyaları, hörmətli Amil müəllim, keçmişik. Ali məhkəməyə qədər bizi yordular ki, yəni bu işdən əl çəkəcəklər yəqin ki. Ancaq haqq-ədalət bərpa olundu. Qərarlar sizin xeyrinizdə. Bəli, bəli, qəti qərarım verdi Ali məhkəmə. Adam tutulmur. Xeyr, bax, bizim xahişimiz odur ki, Abşeron rayon icra probasiya şöbəsinə, xahiş edirəm, o ciddiyyətə götürsünlər. Biz generalın da qəbulunda olduq, hörmətli İlqar müəllimin. Salamlayıram buradan, çox həssas olub. Yəni, o da bizi qarşıladı, tədbirlərin görəcək. Bir də Nəsimi rayon, onun axtarışı üçün Nəsimi rayon axtarışa verilib, ayın 13-dən. Heç bir tədbir görülməyib, indiyə qədər bir aya yaxındır ki, yəni heç bir nəticəsi yoxdur. Bir, oturmayın, bir dəqiqə ara. Bir də Biləsvər rayonunun Xırmandalı kəndinə, ikinci dələduz. Xırmandalda nəsə var idi bizdə? Ağayev Əlibaxış Balabəy oğludur. İki nəfərdilər? İki nəfərdir bunlar. Heç biri də tutulmayıb. Xeyr, xeyr. İndi dəyişməyin kanalı, siz də elə gözləyin. Davam edək, davam eləyək. Bu adamların verdiniz məhkəməyə və məhkəmə də qərar çıxartdı ki, bu adamlar həbs olunsun, yoxsa necə? Yox, mülkü qaydada verdik də biz. Mülkü qayda? Bəli, mülkü qayda. Pulunuzu geri versin. Gəlirdi mi məhkəmiyə? Yox, heç bir vaxt, heç bir proseslərdir. Ver mikrofonu indi digərlə, sizə də aldı təbii ki. Eyni şəkildədir. Adınızı da deyin danışanda. Aslan Obədanət Əvəzquloğlu. Kürdəmir polisinin məlumatı var. Amma İkram müəllim, hadisə Kürdəmirdə baş verirsə, Kürdəmir polisi məşğul olmalı da sorğuları falan. Polisdən keçibdir. İndi onların işi icradadır. Onların işi icradadır. O cavabdeh kimi Abşeron rayonunun ərazisində qeydiyyatda olduğuna görə icra sənədini
göndəriblər Abşeron rayon icra və probasiya şöbəsinə. Nə qədər pullu orada icra sənədində? 50. Hər hənizə müxtəlif da, elədir mi? İndi bu ölkədə yəni çox ciddi bir problemdir. O problem ondan ibarətdir ki, yəni məhkəmə qətnaməsi ilə alınmalı olan pul, boş pulların alınması prosesi, o öhdəliklərin icrası prosesi çox pis vəziyyətdədir, yarıtmaz vəziyyətdədir. Onun müəyyən səbəbləri var. Müəyyən, bax, indi hamıya məlumdur ki, onlar sizə boşlu olduqları halda eyni zamanda bu saat Qubada cəmaatdan o şaftalı nə tədarük edirlər ki, onları da alladılar. İndi biz bilmirik, nə qədər ha vaxtdan da icraya yönəlib o icra sənədi? 6 aydır. İndi icra və probasiya şöbəsi nə deyir? Deyir, niyə ala bilmirik? Həmin şəxsi tapa bilmirlər. Həmin şəxsi? Həmin şəxsin də yerin biz güya. Deməli, həmin şəxsin də yaşadığı, yatdığı 5 ulduz adcan deyirik ki, buradadır. Deyir, siz polis verin. İkam müəllim, bir da burada bir ümid var. Miri daha doğrusu. Bak, bu işlə bağlı, cinayətlə bağlı, ümidlə bağlı gəlir. Nədə adam 2-3 gündür çıxdı burada məlumat verdi. Gəlib Daxili İşlər Nazirliyinin açıq deyirəm, əməkdaşları nəsə kredit borcu olub yüngül. Onu buradan apardılar. Yəni qapıdan çıxmağı ilə götürüb apardılar Lerikə. Adam Lerikdə qalır ha. Məhkəmə də olub xəbəri yoxdur. Yəni lazım olanda deməli tapmaq və gətirmək olur. Ha, deməli mən yenə deyirəm, indi mən bilmirəm bunu necə qəbul edirsiniz. Yəni icra işləri, icra və probasiya şöbələrində icra işinin vəziyyəti yaxşı deyil. Şəxsən mənim özümün hüquqlarını müdafiə elədiyim Sumqayıt şəhərində Vəliyeva Nərgiz Novru qızı adında adam var. 65 min manat məhkəmənin qanunu qüvvəyə minmiş qətnaməsi ilə o pul almalıdır. Masallıdadır oğlan. Gah qaçır gedir masallıda qeydiyyata durur ki, bu icra işini ora göndərsinlər. Oradan belə gəlir. Yəni bu çox yarıtmaz vəziyyətdədir. Yarıtmaz vəziyyətdədir. Burada bir məsələ də ortada. O 306-cı maddə ilə həmin deməli qətnaməni qanunu qüvvəyə minmiş qətnamənin icra eləməyən həmin boşlular barəsində 306-cı maddə ilə cinayət işi qaldırması məsələlərində biraz ləngitdilər ki, Azərbaycanın deməli qoşulduğu 2001-ci ildə yəni insan hüquqları və əsas azadlıqların müdafiəsi haqqında Avropa konvensiyasına biz qoşulmuşuq. Həmin konvensiyanın deməli 4-cü protokolunda 69-cu ildə Strasburqda qəbul olmuş 4-cü protokolunun 1-ci maddəsində göstərilir ki, hər hansı müqavilə öhdəliklərini yerinə yetirmək iqtidarında olmayan şəxsi ödəmədiyinə görə həbs eləmək olmaz. Biz də həmin konvensiyaya qoşulmuşuq denən müəyyən müddət o kateqoriya olan işlərdə cinayət işi qaldırmağı dayandırdılar ki, biz bəs o konvensiyanın tələbinə ziddir. Amma onda belə qalırdı ki, bəli, Azərbaycan Respublikasının adından çıxarılan bu qətnamələrin icrası necə olsun? Cəmaatın pulunu hansı qaydada alıb versinlər? Bu deyək, 5 nəfər, 4 nəfər, 14 ailə. 15-14 ailə hansı versin? Yəni, burada bir boşluq var. Burada icra və probasiya baş idarəsinin də burada yəni işindən qüsurlar var. Mən bir məsələni dedim İkram müəllim. Ay İkram müəllim, mən o gün nə dedim? Mən sizə yəni, də o deyim. Tamamilə yarıtmaz vəziyyətdir. Mən Milli Məclisə də İkram müəllim müraciət elədim. Sadəcə məzuniyyətdədirlər deyənə eşidirsiniz İkram müəllim. Sentyabrda ay İkram müəllim. Sentyabrda bu işi Milli Məclisdə qaldıracaqlar. Bu məsələ ilə bağlı yazılı müraciət elədim. Deyirəm, əgər biz məhkəmələrə gedirik ki, məhkəmələri udaq, birini udurıq, ikisini, üçünü, dördünü, iş xeyrimiz olur. Bir icraçı, bir aqdan məsələyə nöqtə qoyur. Əgər bu işi icraçı görəcəksə, biz məhkəməyə niyə gedirik? Yəni, mən deyirəm, heç kim inciməməlidir. Bu məsələ bizim ölkəmizdə çox pis vəziyyətdir. İnşallah ki, bu vətəndaş, məsələ... 10 min, 50 min pulu, 50 min pulu. Mən də sözümü deyim. İddia qaldırmaqdan ötürü, indi dövlət üsumunu da artırıqları, bir 200-300 manat da
dövlət üsumu ödəyirlər ki, belə. O pulu da gedir, bu yazıqların. Bəli, bəli, bəli. O pul da gedir, dövlət üsumu da gedir, əziyyəti də gedir, amma icra yox. İndi bunlar tapa bilmədiyini deyil, lazım olacaq birinci günü o şəkillərini təqdim edəcəm. O ayrı məsələ, Samir var da arasında, hə Samir? Samir deyib ki, mən indi müsait deyilim, belə də deyib, səsi var. Müsait deyiləm, iş məhkəmədədir. Adam deməli, özünə əmindir. Özünə əmindir, çox məlumdur ki, özünə niyə əmindir. Baxın, üzümü tuturam həmin o dələduzlara, sonra o qanunun aliliyini qorumayan o icra şöbələrinə, bəzi icra şöbələrinə, özünüzə gəlin. Baxın bu insanların üzünə, baxın nə qədər zəhmətkeş, fədakar insanlardır. Onların o zəhmətinin bəhrəsini siz necə yeyib o villada otura bilərsiniz? Ayıbdır. Ayıbdır, sadəcə ayıbdır. Və o icra probasiya şöbələrinə, mən üzümü tuturam bəzilərinə, yenə deyirəm, bu məmləkətdə qanunun aliliyi qorunmalıdır. Bunu bizim cənab prezidentimiz də deyir. Siz hamınız məcbursuz o qanunları qorumağa. Əgər iş sizə gəlibsə, siz o işləri icra eləmək məcburiyyətindəsiniz. Eləmirlər, qardaş. Biri akt yazırlar. Deyirlər, ala bilmirik. Həmin adamı indi bu adamlar deyir, yerini təxminən bilirik. Şəklini amma təqdim edərik ki, qoy tamaşaçılarımız görsün. Siz deyin görək, siz aldanmasın. Amir müəllim, sizin verilişə daimi baxan adamlardan biriyik. Bu verilişin, bu millətin çox böyük ehtiyacı var. Bu kanal daha da genişlənməlidir. Çünki... Genişləndirirlər, dekorumuzu yeniləyir. Genişləndirməlidir ki, çünki bizim millətin çox ehtiyacı var bu bir verilişlərə. Təşəkkür edirəm, minnətdarım. Valla bu Milli Məclis qərarlar çıxadı. Bu qərarlar təsdiq olunmayandan sonra, mən beləcə, nə lazım bu millət? İnşallah, yəni təsdiq deyəndə əməl etmirlər. Əməl edilmir da. Nə lazım bu millət? Bu yerdə qanun işləmirsə. O icraçılara yönəldir ya bu məsələni ki, adamlar deyir ki, qərar çıxıb. Belə eləyib adam, iş məhkəmədədir də, məhkəmə baxır. Yox, niyə gözləyirlər ki, bu adamlar gəlib çıxsın amilin verilişinə? Niyə gözləyirlər ki, iş bu qədər, bu səviyyəyə gəlib çıxsın? İş sizə gəlib çatıb, zəhmət çəkin işinizi. Nə deyirlər? Polisə bax, Kürdəmir polisi nə deyir bu işinə bağlı? Dediyim o da ki... Mahir, Mahir deyirik biz burada, Mahir deyirik ki, burada məsələni həll eləsin. Davam edirik, davam, sakit, sakit, sakit olun, sakit olun. Ver mikrofonu ona, zəhmət olmasa. Məcələ seçiyoruz dövlətin qaydalarından qanunlar, belə qanun olmaz. Əməl olun, bəli, düz deyirik, burada deyir ki, əməl olunmalıdır, bu problem deyil. Sakit olaq, ay qardaş, toyda deyil, sizə söz vermək söhbət. O deyir, sən deyir, bu deyir, mən deyim. Sən danış, sən danış. Bir dəqiqə, sakit olun, xaric edirəm. Kürdəmir polisinə getdiniz. Mən həyatda maşını saxlatdırmışam, Atiko maşını salmışam şöbəyə. Niyə? Şöbədə də... Şöbəyə kamera olmayan yerə dedilər. Maşını çəkdirdim, ora bıraxmadım ki, apardılar şöbəyə, qaynar xəttə. Maşını niyə? Yükdə deyil, nar aparır. Hə, nar aparır. Nar aparır. Kürdəmir polisi də dedi, mən yaşım aldım, mı saxlaya bilmərəm. O halda əlimizdən bıraxdı, çıxdı gitmən. Bu barədə Daxili İşlər Nazirliyinə biz müraciət edək sizin adınızdan, yaxşı? Yox, biz də edək. Agil mənim, bəlkə bu işinlə də məşğul olaq. Sizə 3 iş vermişəm. Bu 8 ildə ən çox işimin düşdüyü məqamlardır. Məktubu yazarıq, öyle mən də yazacağım mütləq. Bu kişilərin işi indi hazırda polisə aid deyil. Yəni biz istiqaməti məhkəmədə də deyil. Yox, İkram məlum, baxdım da getdim polisə dedim ki, bu adamdır. Yəni, məhkəmədə də deyil, artıq qutarıbdır. Bu, Abşeron İcra və Probasiya Şöbəsindədir. Abşeron İcra və Probasiya Şöbəsi həmin adamların əgər mal aparırsa, ölkədən çıxmağına təbii ki, qadağa qoyublar, ölkə hüdudlarından kənara çıxa bilməz. Amma bu yazıqlar ləlöyün olublar, gedib deyirlər ki, o deyil, Qubada filan yerdədir, şaftalı tədarik eləyir. Yəni, maşını da var. Yəni, onun dalı ilə getmək lazımdır. Onun dalı ilə gedib icra eləmişsənsə. Özlərinə lazım, onda elə yaxşı tapırlar ki, adamlar. Getmək lazımdır. Getmirlər, getmirlər. İndi bunlar yığışsın onda, 14-ü də. Getsin icra probasiya şöbəsinin qarşısına, Abşeron rayonunda. Getsinlər ki, qardaş, gəl sən tapa bilmirsən, mən tapım da. Məhkəmənin son qərarı nə olur? Mən dünənləri həmin şöbədə olduq. Biz
şəxsən. Efirdən çıxandan sonra getdik həmin şöbəyə. Oturub da cavan oğlandı, cavan kadırdı. Dünən gəlmişdiniz bura. Bəli, dünən biz burada olmuşuq. Hə, yəni ki, hörmətli İkram müəllim, vicdan haqqı, oturub belə, biz ayaq üstə durmuşuq. Kim idi cavçı? Cəlal Səfərli. Cəlal Səfərli. Oran Ayaz Noğaylı da rəisidir, probasiyanın rəisidir. İndi, yəni, onlar elə bir məsələni atdı ortalığa, dedim, tabi, biz vətəndaş öz pulun özü ala biləndən sonra bizim məhkəmələrdə sürünməyimizin... Nə dedilər sizə? Deyir, vermişik Nəsimi rayon polis şöbəsinə, o nə vaxt tapacaqsa, nə inəyəcək, nə tər eləyəcək? Nəsimin niyə olur axı, masajı axı, axıqına baxır. Yox, yox, o qeydiyyatda, Aqil müəllim, Nəsimi rayon qeydiyyatındadır. Oradan sonra müvəqqəti köçüb masazıra. Hamısı o qeydiyyatdan çıxıb bura düşmək, buradan çıxıb ora düşmək, onun hamısı icranı çətinləşdirməkdən ötürü. Bəli, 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 bəli. İcra işi, o icra əslində onu bəzən icra və probasiya şöbəsi kimin icraatındadırsa, onun maddi maraq olanda onu öyrədir ki, ged oradan qeydiyyatdan çıx ki, Amir müəllim, biz indi... Cəllabatda qeydiyyata düş. Üzr istəyirəm, bəli, bəli. Cəllabatda qeydiyyata düşəndə göndərir ona ki, o cəllabatda qeydiyyata. İkram müəllim, o adamların şəkli sabah, ya birinci günü təqdim olunacaq bu ayrı məsələ. Gəlsinlər bura, aydındır. Adın soyadların bir daha deyil. Mehdiyev Samir İxtiyaroğlu. Baxın, əziz Quba və əziz cəmatımız, əgər sizdən də naralan olacaqsa, mütləq şəxsiyyət vəzifələrini alın əllərindən. Həm də nisiyə niyə nar verir sizə, qardaş, bu sizin əlinizin əməyidir, valla. Şəxsiyyəti almaqla da bir şey həll olmur. Gedir, o tərəfdən 15 vat üsumunu ödəyir, təzən çıxardır. Yox, ayə deyirəm, baxın da, görür, Mehdiyev. Tanıyın da, biz yəni səslənirik ki, tanıyın belə şəxsləri. Buyurun, İkram müəllim, bir dəqiqə. O gün mən getmişdim Şirvan şəhərinə, bazara. 4 kilo pomidoru 1 manata verirdilər. 4 kilo pomidoru 1 manata. Mənim ürəyim ağrıdı o cəmaata ki, 4 kilo pomidoru bu 1 manata satır. Və öz-özümə deyirəm ki, bu bayaqlarıma dedik ki, yəni ölkədə kət təsarifatı məhsullarının, istehsalının planlaşdırılması vəziyyəti o qədər pis vəziyyətdədir ki, əslində o adam pomidoru öz sahəsində becərməlidir. Dövlət proqnozlaşdırmalıdır ki, bu il ölkədə əhali üçün, filan üçün nə qədər pomidor lazımdır, nə qədər kənər lazımdır, nə qədər filan. Bunun hamısını dövlət müəyyənləşdirməlidir, geçsin yerində 50 qəpi alsın onu. İnşallah, bunlar da olacaq. İkram müəllim, biz yenə də deyirik, bu adamlar nə üçün bir az əvvəl şəxsiyyət vəzifəsi dedim? Çünki axır əvvəl gələndə adları yadda qalsın. Bir daha adların deyək, Samir və... Mehdiyev Samir İxtiyaroğlu, Bakı şəhər, Abşeron rayon sakini. O bildi, Mehdiyev Samir İxtiyaroğlu, o biri... O biri Biləsuvar rayon sakini. Ağayev Əlbaxış Balabəyoğlu. Ağayev Əlbaxış Balabəyoğlu. İndi bax, bu Əlbaxışı tanıyan bu Biləsuvardakı bu axsaqqallar belə deyək, kənd yerdir. Arqadaş, ona başı salın ki, günahdır, babaldır, siz 14 ailəni böyrü üstə qoymuşsunuz, yanı üstə qoymuşsunuz. Bu kişilikdən deyilir. Gedəcəm, cəmaatın ahın götürəcəm olan balaları, qızları, uşaqları var. Şəhid ailəsi var. Şəhid ailəsi var. Xəstəsi olan var. Deyirəm, belə yaşayış olar, sən necə onu yiyirsən, sən necə o pulu almışsan, hələ deyir, məhkəməyə vermişik, məhkəmə baxır. Hansı üzlə məhkəməyə vermişsən? 14 ailənin səninlə qəsdi qərəzliyi mi var bəyək? Bəli, bəli, Amil müəllim. Yəni, Abşeron rayon icra probasiya şöbəsi, Ədliyyə Nazirliyi baxır da bu işə. Bir ayağa qalxın, artıq bir təkan verin də, gedib istirahat eləməklə deyil, gedib siz dincəlirsiniz. Bu adamlar yayın cırhacırında onları becərirlər. Bu necə yaşayışlar? Bəsdirin də, yetər artıq. Abşeron rayon icra probasiya şöbəsi. Yığışın 14 nəfər, gəlin çəkilişlə gedirik Abşeron rayon icra probasiya şöbəsinin önünə. Yaxşı mı? Biz indi onu təşkil edək. Gedək görə bizə kim açıqlama verəcək və biz də vaxtı buradan təyin edəcəyik. Başqa adamlar da varsa gəlsinlər, gedək. Biz ora müsahibə almağa gedirik. 14 ailə yığışın, arvatlı, uşaqlı, gəlin tarix təyin edəcək. 70 nəfər olsun. Kürdəmir budur bunlar. Bir də Amir müəllim. Gedib dayanırıq Abşeron icra probasiya şöbəsinin qarşısında. Onun ən baş idarəsi, deməli, Ədliyyə Nazirliyinin məhkəmə qərarlarının icra baş idarəsidir.
Yani əsas özək oradadır. Oradan gərək bu təkan ola. Oradan gərək bu təzyiq ola. Oradan gərək bu nizamlama ola. Bəli, gələcək, əyləşin, əyləşin. Yeri gəlmişəcək. Amil müəllim, bir dəqiqə, bir dəqiqə. Söz verəcəm, əyləşin, yadınızda saxlayın. Yəni, bu yetər artıq deyirik, qardaş. Bu boyda məhkəmələri udur insanlar, bu boyda məhkəmələrdə qələbə qazanır. Hakimin qərarını bir cılız icraçı işin yerinə getirmir. Rüsumlar ödəyirlər. Allah həmd olsun. Hakim, o boyda hakimlərimiz, hörmətli hakimlərimiz qərar verir ki, bu iş İkram müəllimin xeyrinə olsun. Gəlirsən, apliyasiya. Yerli apeliyasiya, aili məhkəmə, hələ dördüncüsü də var da, lap bədə ayaqda, orada gedirlər də. Gedirsən, bəli, gedirsən, ondan sonra işin dördündə udursan, bir nəfər icraçı gələcək, deyəcək, yox, mən bunu haqqlaşdırıram, bunu icra edə bilmirəm, tapa bilmirəm və yaxud da götürə bilmirəm. İki ildir Zeynəb uşaqlarına qovuşa bilmir, orada məhkəmənin qərarı var, deyirlər, yox, olmaz, Zeynəb yox, Aytənə uşaq düşmür. Bunu icraçılar dedən. Uşaq məsələsini tamam anladıq, qoyduq kənara. Heç olmasa bu məsələlərdə bu adamlar deyir, evini bilirik. Altında maşınları, imkanları, get tut qapısını, al, denə kürdəm. Kənd cəmaati qaçır. Kənd cəmaati buna görə qaçır. Kəndçi əziyyət çəkir ki, biz nar yiyək, biz heyva yiyək, biz pomidor yiyək. Və bunu da hansı icraçı? Xalqa verək. Bəli, xalqa verək. İcraçı bunu deyir ki, 14 ailə heç nə eləməsin. Qoy yapışsınlar, bunun da bir qolu gəlib çıxacaq, bunun da bir qolu sonra gəlib çıxacaq Əmək və Sosial Müdafiə Nazirliyində. Niyə? Deyəcək, əkdiyimi batırdılar, qardaş, indi mənə sosial ver. Ver dolanım, ölürəm acından. Buna ona görə bütün nazirliklər, baxın, bir Avropada bizdə bir yığarsan 104-ü fərz edək, məsələn, 102-ni yığ. Deyirsən ki, ev yanıb, deyirlər, 112-ni yığlar, belə olmalı deyil. İndi 102 demir adam üstünə Allah var. 103 deyir, deyir, bura təcili yardımdır, yığ 114-ü. İndi səni yığıb da, sən onu yönləndir oradan. İndi bunu qurğular lazımdır, başa düşürəm. Amma yönləndirməlisən, hər işi yönləndirməlisən. Hər yox, 102-dir. Hər işi, hamı 102-ni yığır. Maşını tapa bilməyəndə 102-ni yığır, döyülən də 102-ni yığır, pulu oğurlanan da, aparatını itirən də, hər kəs suyu gəlməyəndə, qazı gəlməyəndə, işıqı yanmayəndə 102-ni yığır. Amin. Amma bunlar tənzimlənməlidir, vaxtımız bir qısa ara verəcək. Aydındır, bir məsələni deyəcəkdiniz nəsə və biz inanırıq ki, Kürdəmir rayon icra hakimiyyəti olsun, polis idarəsi olsun, onların vətəndaşlardır, o rayonun sakinləridir. Var orada mikrofon. O rayonun sakinləridir. Çox xahiş edirik. Onlar da göstəriş versin bu Abşeron icrasına. Ki bu adam tapılsın. Nədir ki, biz yaxşı amil, adicə bir amil, kiçik bir amil belə deyək, kiçik onun əməkdaşı Lailə asanlıqla yığdı, danışdı bu adamla. Abşeron icra probasiya şöbəsi danışa bilmir, gətizdirə bilmir. Amil bəy, əslində o adamı 2 saat polisə saxlasalar, inanın səmiyyətimə. O pulu elə gətir verəcək ki, 2 saat, çox yox. Özü də bir beblə cəmaatı, ümumiyyətlə 74 nəfər. 74 nəfərin imzası az imza deyil. Deyirəm, girirsən, biri yalan deyər, ikisi yalan deyər. Bir dənə nəsə gilas atırsan ağzına, deyirsən ki, bunun halallığın bir də. Bunun mənəvi tərəfləri də var, onun halallığını istəyirsən. 14 ailənin haqqına girən adam burnundan gəlsin. Amin. Çox sağ olun, çox sağ olun. İnşallah. Ağır olsun elə insanlara ki, belə... Mən sizi Kürdəmir rayonunun uzqar bir kəndi var, Ərəb Qubalı kəndi. Ekspertlərlə bir yerdə xahiş edirəm bizim kəndə. Bəli, çəkiliş eləyin. Bizim zəhmətkeş cəmaatla görün onları nə qədər qonaqpərvər, istiqanlı olmağın orada tam sübuta yetirəcək. Üzü onsuz da Qazaxa tərəf gedəcəm, oradan deyəcəm sizə. Yaxşı oldu, oldu. Kürdəmirdə çox olmuşam, Kürdəmir cəmaatı olsun, Şirvan cəmaatı. Çox zəhmətkeş, doktor deyir, məni də aparın. Məllim deyir ki, narı mən götürəcəm bu ilini. Doktor, o doktor elə narı yıxsın, özü ağrılara düşsün və başa düşsün ki, bu ağrılar nə deməkdir? Özləri desin ki, kimləri gətirin. Deyirəm ki, qoyun özləri desin ki, kimləri gətirin. Və özləri deyəcək, Şirin bəy, bir dəqiqə, Heydər. Heydər bəyin oğlu, dediyim kimi, psixolog tərəfindən danışdırılıb, görüntülər var monitorda təqdim olunacaq, əvvəl ateş. Necə baş verib deyəcəm, birinci biz hadisənin baş verdiyi yerə baxacaq monitorda, amma çalışın, ümumi planda verməyin. Yaxşı, ümumi planda olmasın, sadəcə burada ekspertlərindən bir yerdə baxacaq. Nə baş verir? Dediyim kimi, Heydər bəyin oğlu, adını qoyaq Fərid, Vüsal, nə bilim kimsə də Fərid olaraq. Bu kişinin oğlu atasının yanına gələndə sahiyə, o 30 yaşlarında, 34 yaşlarında bir oğlan, efirdə danışdı, adı nə idi? Rafil.
Rafil. Rafil danışdı, iddiaları rədd edir. İddia olunur ki, ora gələndə Rafil deyir, gəl mindirim sənin motosikletimə aparım. Motosiklə minir, belə deyək lab. Gedəndə yolda aparır bunu bir yerə və orada bir xoş olmayan hərəkət etmək istəyir. Amma bu baş tutmur, oğlan ağıllı olur, uşaq ağıllı uşaq olur, qaçır bunun əlinə, gəlir qonşusu var kətdə, onun yanına ki, məni xilas elə. Bu adam belə bir hərəkət edir və atanın yanına aparırlar. Hadisə baş verdiyi yerə biz baxaq planda, amma dediyim kimi, mən laf keçərəm bura, ateş monitorda təqdim edək zəhmət olmasa. Allah, yıxılmışdım. Bax, bu ərazidə, yenə deyirəm, bax, efirdə arxadan olanda görüntüləri verə bilərsiniz. Arxadan baxın. Bax, bu ərazidə... Üzün göstərməyəsiniz. Bəli, onsuz da düşmür, üzüm bağlamışam. Və baxmayaraq ki, sən istəyirdin efirə çıxsın, Heydər bəy, baxın. İstəmişəm. Mən amma istəmirəm. Nəysə, gedir, bax, bu ərazidə baş verib hadisə, atabala həmin hadisəni çəkib bizə gətiriblər ki, bax, Amil bəy, belə baş verir. Bu uşaq ərazi geniş sahədir. Bax, görsən, ateş buradan, bax, sahə görsənir. Baba, bu sahədə uşaq atasının yanına gedir. İndi biraz önə yığa bilirsinizsə, yığın. Mümkündürsə, biraz önə ata bilsəniz, atarsın. Aha, dedilər ki, olur, amma məsləhət görürlər ki, elə bir tam baxaq. Təşəkkür edirəm, minnətdaram. Və bu ərazidə baş verir. Həmin Rafil deyir ki, mən xeyr, elə bir şey olmayıb. Əksinə açıq deyək ki, Heydər bəyi keçmişə görə nəyəsə günahlandırdı. Bunu da qoyduq bir kənara. Polis verilişdən sonra müstəntiq daha doğrusu Heydər bəyi çağırıb, deyib ki, biraz səbirli olun, iş araşdırılır. Sonra da deyən olub ki, ona rəsmilərdən ki, demirəm kim, deyən olub ki, heç nə eləməyib ki. Yəni, heç nə eləməyib sözü lazım deyil. Baba, bu əraziyə Rafil iddia olunur ki, bu uşağı aparır, hədə qorxu gəlir. Ay, İkram müəllim. Bax, eynən bizim o rayon var da, Sabirabad məsələsi. İkram müəllim o işlə də bağlı, əgər imkan olsa danışar. Mən salamlayıram. Adı nə idi o qardaşımızın, atasının adı? Sonra deyərdiniz, yaxşı. Deyir, sonra danışarıq o barədə. Baba, bu hissədə ata göstərir. Bax, bu hissədə ateş üzü görünməyən yerdə ver, bax. Hətta o qabı da, bəli, o içdiyi qabı da atası götürüb oradan. O spitli enerji içkisi deyirlər də ona. Ondan da o qabı orada qalır. Və bu uşağın yanında içirmişdi onu. Bəli. Uşağın yanında içirmiş. Rafili içib iddia olunur. Baba, əfəlat bu cür olub, xanım. Bax, mənə bunu özümüz... Və o deyir, otuzdurub. Vəziyyətdə uşaq biraz qorxur, amma cəsarətini toplaya bilir. Bir daha mən adiyyəti qurumlara deyirəm ki, bizim burada psixologlarımızın rəyi əlimizdədir. Hər iki psixologumuz bu hadisənin olduğunu bildirir. Uşağın danışıqlarından, ilahə də, aytən də bildirir ki, bu uşaqda bu hadisə buna cəhd olunub. Yəni, ona görə də mən rahat formada deyirəm ki, bu hadisə iddialar olduğu kimi ola bilər. Sonra uşaq bu formada qaçır. Ay, tüklərim biz oldu. Bizi özümüz bunu. Qaçır, bax, qaçır tərzində göstərir. Nə üçün səslə həm də o uşaq oğlanın dediyi formada danışır, qaçır. Orada kimdir kəndçinin adı? Kimin yanına gedir? Ələddin Hüseynovu. İndi Ələddin deyir, məni qatmayın, nə söhbət edir? Bəli. Dünəndən deyib ki, mən söhbətə qatmayın. Ələddin bəy, bu hamının başına gələ bilər və Allahı görsək başımızın üzərində biz açıq, yəni olmaz. Yox, onunla dost onun. Həmin adamın o Rafilin qardaşından dostu var. Sonra bir də kət yeridir. Onun səs yazıları var məndə, götürmüşüm. Və indi səsini götürmüşsən mi? Bəli, hamısın, mən özüm sizin qədər aparacağım. Və mən bildiyim qədər görüşün də olub da burada. Görüşmüşəm. Demə çox, çünki dedilər hələ Amil bəy xarş eləyiblər ki, bu məsələ araşdırılacaq, tam təfərrüatlar olmasın. Amma bugün biz burada nəyə göstərəcəyik ikinci görüntüdə? Rafil bəy deyir, belə şey olmayıb. Amma deməli, Rafilin anası, qaynanası yoxsa? Qaynanası da, anası da. Qaynanası, anası bu evə gedir, bunların evinə. Ki, gəl, bir qələt deyilib, keç bunun təfsirindən. Və o görüntüləri də çəkib, Heydər bəy bizə gətirib. Baxırıq indi həmin görüntülərə, qoy ekspertlər. Baba, çox ağıllı kişidir, halaldır Heydər bəyə, valla. Bax, görürsünüz, Şirin, ay, nə gözəl dedi, nə gözəl dedi. Bu faktları hamısını çəkəydiniz, o pulu havaq verir, nə oldu? Nə gözəl dedin, bax, İraq olsun, İraq olsun, heç kimin başına gəlməsin, bir cinayət baş verir, gəlirlər bura, deyirəm ki, çəkilini çəkmişsiniz meydində, belə deyək. O anda deyir, Amil bəy, axı, mümkün deyil, dağılımıza gəlmədi. Qıraqdan bir qohum çəksin,
eşidən kimi ki bu cinayətdir, polis araşdırır, lap əla, qoy prokurorluq araşdırsın. Amma sizlər də bunun şəkillərini çəkin də, nə olar? Çəkin ki, sabah bu vəkillərin yanına gedəndə vəkil əlində bir sübut olsun da. Haqlıykən haqsız durma düşmür. Bax, indi bunun səsləri var, açmağa ehtiyac yoxdur. Yəni orada da üzrxahlığı var və bu görüntüləri də prokurorluq inanırıq ki, nəzərə alacaqlar. Biz demişik, Heydər bəy də təqdim edəcək. Bu məsələ bizim diqqətimizdə. Bunlar gizlin çəkilişdir. Gizlin olub, xanım, gizlin olub. Anası gəlir. Səslər var, məsələ səslər var. Yəni, orada diyədəbdə danışılmıyım. Sadə mən əsək ki, baba, atan yazıqa. Göstər bunu ateş belə. Bunu saxla bələ. Ata diz çökür orada ki, yəni nə istəyirsin? Nə deyirdin orada? Orada dedim, mənim barışına keç, əf deyilə də bunu dedim, eləməyəcəm. Göstərə bilər ateş, göstər. Qaynanın anasıdır. Həmin Rafilin anasıdır. Bir də əmsar vardır. Ona sual olunacaq ki, bəli, bəli, baba anasıdır ha. Gəlib dəyək ki, bağışla, hə? Bəli, istəməzdim, özür dilerim, bir bacı kim, onu efirə mən göstərmək də istəməz. Amma məcbur qalıb, yəni bunu mən göstərəm. Onun xətirin də çox istəyir. Baba, ata yazıq, diz çökür, göstərir məsələni. O, bibim qızıdır, gələn. Baba, baba, paltarı beni, onun üzünə tutub gəlib. Yəni, deyir bağışla, hə? Bağışla, sahədən gəlmişəm, yorum, dedim, əl çəkin məndən. Ondan bir gün qabaqda qaynənəsi gəlir. Hadisə harada baş verir? Sizin elədiyiniz bilsiz nəyə görə yaxşıdır? Bu təkrarlanmasın. Xanım, bəli, bəli. Kətdə gör, nə qədər uşaqlar da bilsin. Uşaqlar da qurbanı olmasın. Harada baş verir hadisə? Ay, Heydər bəy, harada baş verir hadisə? Xırmandalı kəndi. Lənkəranın, Masallının. Masallının. Yazın, Masallının varımız idi. Masallının Xırmandalı. Biləsi varın da bayaq. Dedik ki, Xırmandalı kəndi var. Yəni, səhv salmayıq. Deyirəm axı, Xırmandalı ilə bağlı nəsə bir məsələm var idi. Bax belə, Heydər bəy... O bir kadr da var. Üzr istəyirəm, bir yaq göstərsəz. Qaynənəsi, kəlmə-kəlmə danışır. O var məndə. Onu da mən təqdim eləyəcəm, kimi elə göndərəcəm. İndi dey görək, nə deyirlər sənə Masallıda? Polis dedi ki, araşdırırıq da, hə, prokurorluq. Hal-hazır, mən Masallıya qayıtmamışam. Qayıtmamışam. Mən baş prokurorluq. Sənə kim zəng eləmişdi ki, gəl bura həll edək? Mir Amil sizə zəng elədi ki, mən efirə gəlirdim. Efirdən sonra da izahat götürürəm. Bura ikinci efirə gələndə. Bəli, izahat götürürəm. Dedim, mənə lazım, müstəntil. İndiyə kimi niyə götürmürdün? Götürmürdün, bəli. Görürsünüz, İkram müəllim. İşə də Amil müəllim. Efirdən sonra deyiblər ki, gəl. Yəni, burada hüquqşünası oturur. Hadisə nə vaxt olub? İkram müəllim, bu günləri 4 ay tamam olur, aprelin 11-i. 4 aydır mən İmam Hüseynin nüsibətini çəkirəm. Sona qədər mübarizəm aparacaq. Dünənlərdə baş prokurorluq olmuşam. Həmin kadrları, baxandan sonra başına rahat gitti. Dedim, Masallar onu, Vəli Mustafayev, nə üçün bu işi bağlayır? Başqa uşaqlar da qurban alacaq. Bu maniyakı baş, üzr istəyir. Yox, hə, cəhd ayrı şeydir, olsun ayrı şey. Bu da özü cinayətdə, qardaş. Mən hesab edirəm ki, qulaq asa, İkram müəllimin o barədə kifayət qədər o sübutlar var. Sübutlar kifayət qədərdir. Sonra o birisi, o həmkətliniz ki var, uşaq ondan gedib ki, imdad istəyib ki, mənə köməklə. Bəli, bəli. Biz ona da səslənirik ki, o nəzərə alsın ki, bu hadisə onun evladının başına gələrdi. O necə addım atardı. Bəli. Yəni, heylə adamları cəmiyyətdən təcrid eləmək lazımdır. Onu vaxtında onu və onun kimilərini xəbərdar eləmək lazımdır. Kifayət qədər sənin əlində sübut var. Bəli. O uşağı göstərir, mənim orada. Onlar kifayətdir ki, onu cinayət məsuliyyətinə cəlb eləsinlər. Heç yerə yaxasını qaçırda bilməz. Xeyr. Mən belə hesab edirəm ki, yəni bu əsaslı şəkildə öz həllini qanunlu şəkildə tapacaq, tapmasa, biz bu məsələyə qoşulacaq. İkram müəllim belə işlərdə həssasdır və səni tək buraxmayacaq. Üzr istəyirəm, çox Allah razı olsun sizdən. Yəni, bizə oradan həmin şikayət, xitam vermişdi müstəntik. Qərar çıxardıb ki, mübahisə var bulanı. İndi prokuror buradan zəng gələn dora ki, təzədən işə baxın, ancaq mən etirazım Masallar öndə, mənim işim gedilməsin. Çünki niyə? Üzr istəyirəm bir daha. Ekspertiziya, dedim, mən bu efirdə dedim olmuşam, Amil müəllimin verilişində orada psixoloq dindirib. Dedi, bizə o sübut deyil. Bura mən uşağı bıraxsam, ədliyə bu, siz bilərsiniz daha yaxşı. Ədliyədə də var, bəli. Ekspertiziya. Oradan işi görəcək ki, uşağıma bir travma yazarlar. Yəni, uşaq anır olmalıq, çatır. Çünki icra hakimiyyəti də bilir bu məsələni. Ay, Heydər, ədliyə də dindirməlidir. Əslində... Yox, dindirsin, Amil müəllim. Üzr istəyirəm, xanım. Uşaq çox səris. Uşaq çox səris. Mən uşaqla danışdım o günləri. Neçə yaşı var onun? Kimi? Psixoloqda da uşağın. Uşağın 12-13 yaşı var.
12 yaşı var. Hə, 12 yaş tamam olub, aprel, avqustun ikisi. Ağıllı, zəkalı, savadlı uşaqdır. Mən uşaqla o günləri həm söhbət oldum. Yəni siz düşünməyin ki, yəni o qədər vicdanlarını da itirməyiblər ki, uşağa o cürat qoysunlar ki, anormaldır yaxud şər atır. Bu mümkün deyil. Bilirsiniz necədir? Uşaqla o gün psixoloq danışdı, gəldi. Təbii ki, o psixoloqdur, peşəkardır. O deyir, onu danışanda mən onun gözünün içinə baxırdım. Bədən dili var, onun keçirdiyi hisslər, həyəcanlar, əli ayağı əsdi. Bu o deməkdir ki, bu hadisə olub. Təşəbbüs olub. Yəni hadisə yox, təşəbbüs olub. Və bu uşağın şuur altına yerləşir. Ona görə siz tam əminliklə bu verilişə gəlmişsiniz və əmin olun ki, bu verilişdən sonra bu iş tam sizin... Kimdir müstəntiq masallıdan? Mir Amil. Mir Amil? Bəli. Mir Amil. Mir Amil yazmışdı. Amirdir bəlkə? Mirdir, mir sözü var. Bunun qarşısında bir mir sözü də var da. Mən nədənsə bilmirəm niyə, indi siz deyirsiniz. Amma səbirli olun. Mən inanıram ki, yox, indi eybi yox, təzdən iş başlayacaqsa, biz xahiş edirik, demə bu dəqiqə ki, hansısa rayona, çünki nə üçün deyirəm. Nədənsə içimdə bir səs deyir ki, bu iş yenidən araşdırılacaq, bu görüntülər yenidən baxılacaq. Və baxsınlar da. Onda, o zaman yeni cinayət işi açılacaq masallıda. Bu görüntüləri bizdən də tələb edə bilərlər. Biz təqdim edirik. Onsuz da özümüz də göndəririk. Amma masallı rayon prokurorluğundan xahiş edirik. Yəni, başqalarının da başına gəlməsin. Bu adam kəhtçi adı çəkilir. Yəni, biz yenə də deyirik. Kimə desən gülərlər ki, heç kim uşaqla qisas almaz. Bəli. Heç kim uşağı ortaya qoymaz. Bu, mümkünsüz bir şeydir. Ki, mən birinə prinsipim var, tanqla söhbətim var. Mən belə eləyim. Yeri gəlmiş, indi biz görək, nə idi fil? Nə fil? Rafil. Rafil. Rafil indi görək açıqlama verməsə, onun açıqlaması var. Biz təqdim edəcəyik bu mütləq qaydada. Amma çox istəyirəm ki, Rafilin bu görüntülərdən necə? Biz indi bir dəqiqə ara verək, tez-tez Rafil xahiş edirəm, telefonu götür. Çünki bu görüntülərdən artıq indi hamının xəbəri oldu. İlk dəfədir yayımlanır. Mən bunu İnstagram hesabımda yayımlayacağım, icazə verirsənsə. İnstagramda da bu görüntüləri, bəli, özüm kəsib göndərəcəm ki, İnstagramda efirə verə bilmədiyimiz anları... Bu ayıbdır, bəzilər qınayırlar ki... Uşağın üzü bağlı. Yox, o zaman mən demirəm, uşaqdır. İndi getdikcə başqa-başqa hadisələr olacaq. Yəni, belə gedir. Bu, qarşısı alınmasa, düzü deyil, uşaqdır, uşağın üzü sağ olsun ki, uşağın qaçıb hadisə yerindən, cinayətin üstünü açıb. Uşaq bəli, kim bilir, baxın, mən sizə bir söz deyəcəm, sətir altı bir söz deyəcəm və bir dəqiqə aramız olacaq, çox mühüm sözdür. Əvvəla kim bilir, ümumi olaraq deyirəm, Vəli adlı bu adam buna cəhd edibsə, kim qaranti verək ki, başqa uşağın başına gətirməyib? Bu bir. Bunun üçün yaxşı araşdırma aparılsa, o uşaqları çağıra bilərlər həkimlərə, kim ki valideynlər, bunun asan üsulu var. Nə olar, qoy bunu deyim sonra bir dəqiqə aramız olsun. Oğlan uşaqları, əgər uşağınızı siz görürsünüz ki, bu oğlunuz sizlə gedir, həmin adamı görəndə biraz həyəcanlanır, biraz əl əsir, əlin dərhal tutun. Baxın, bu üsulu deyirəm. Burada ürək döyüntüsü deyilən bir hissiyatımız var. Uşağın şəkli, həmin oğlanın şəklini göstərin və əlinizi qoyun oğlunuzun, bax, bu hissəsinə. Döyüntü artırsa aparın həkimə. Və orada ekspertizadan keçirdin. Orada da üzr istəyirəm deyəcəm, çat deyilən bir qayda var da, çatların əmələ gəlməsi və bu şübhələri yığın. Üstə gəl, bir məsələ olmuşdu, həkim mənə danışdı, mən açıq deyəcəm və dedi ki, biz üzr istəyirik, xanımın doğuş zamanı, doğuşa az qalmış deyir, tutduq ki, bu xanım uşaq vaxtından zorakılığa qurban olub. Bax, türklərin biz-bizə olur, görürüm, and olsun Allaha. Hətta bəyin yaxın qohumu olduğu üçün bu işi açıb, sonra qız etiraf edib ki, bəli, mən 10 yaşından öz qohumum oğlan tərəfindən bu zorakılığa qurban olmuşam. Yaxşı, Heydər bəy, danışacaq. Biz, bildim, artıq davam edirik. Yəni, deməyimiz odur ki, mən əstağfurullah demirəm, bütün kəndə aid nəsə demirəm, amma mən o kəndin və o cür oğlanların olduğu obaya səslənirəm ki, o dediyim o ürək döyüntüsü ilə də məşğul olun. Övladlarınızla təkbətək söhbət deyiliyin və bu işin üstünü açın. Birinin başına cəhd olunub gəlinibsə, digərlərinin də başına yüzdə-yüz gəlib. Sadəcə bunun oğlu ağlılı tərpənib, ağlılı olub. Ver mənə mikrofonu və inanıram ki, bu məsələ ilə bağlı... Əslən Ağdaşdan olan və Beyləqanda, zarafa deyiləm, Kürdəmirdən gəlib.
Adın nə idi? Mən özüm də təsirləri deyim, onu demək ki. Mən əsl Kürdəmirliyəm mən. Əsl Kürdəmir, təmiz Kürdəmirdən. Təmiz, xarici. Sevirsənmi Kürdəmiri? O qədər. O qədər. Harasından gəlmisən? Kürdəmir rayonu Mürtülü kəndi. Nə kəndi? Mürtülü kəndi. Mürsü? Mürtülü, Mürtülü. Mürsülü? Bəli. Mürtülü. Mürtülü. Adın nə idi sənin? Anar. Anar. Yoldaşından yoxsa bacın? Aykən. Bacınla. Anar, nə baş verir səndə? Qısa deyin, qısa. Nədir məsələn? Mən hadisa yanvar ayın 14-ü. Bu ilin? Keçən, 2021. Aha. Dəqiqəyim də. Bir dənə xəstəxananın yanında, Kürdəmir rayon xəstəxananın yanında bir dənə narkoman məni bıçaqla hədələyib qırılmalı məndən. Nəyini? Qızılını. Nə qızıl idi? Onluqdu, üç dənə yüzlükdü, bir dənə qol baxdı. Sənin əl yanında nə gəzirdi o onluq yüzlük? Yox, 14-ünə bura hədələyib məni. Hədələyib məni bıçaqla. Yox, xəstəxananın qabağında səni hədələdi, o qızılları verdin ona. Yox, hədələdi 5 gün, 6 gün. Dedi, bir gün dedi ki, arvadın qızılını da ya pırını gətir. Ha, get gətir, yoxsa nə? Gətirməyə çaxlı bir qızım burada. Sən meyvə tərəvə satırsın orada. Bəli, bəli, xəstəxananın yanında. Onu denəndə, hə? Hə, mərkəzi xəstəxananın yanında. Bu Kürdəmir rayon mərkəzi xəstəxananın yanında baş verir. Bəli, bəli. Bazar oradadır? Yox, yox. Yox, özümüz alver edirik də orada. Orada alver edirsiniz. Bəli, bəli. Ay, sağ ol. Və siz bununla, bu birinci hədədə, ikinci hədədə heç vaxt polisə getmədiniz? Deyim, elə belə şey. Də bu, narkoman adamda elə belə şey. Heç kimə də deməmsən bunu? Heç kimi, qorxma heç kimi deməmsən. Nəsə sənin onunla bir ünsiyyətin olur bu? Yox, yox, yox. Əvvəldən tanışlığın. Yox, yox, yox. Bəlkə təkbətək nəsə görüşmüsən, bir söhbət eləmisən? Yox, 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 yox. Sən də getdin evdən qızılları götürün. Mən də getdim evdən qızılları getdim, verim ki, alırdı, olanım burada. Canımın dərdini. Niyə polisə vermirdin, qardaş? Canımın dərdini qorxundan başda. Canımın dərdini yoxu, sənə qorxu gəlib, hədə qorxu gəlib. Bəl. Sən qızılı niyə verirsən? Get polisə şikayət elə ki, adam məni qorxusun. Məni getirir sən. Qardaş eləyir. Bəs indi geri istəməyə qorxmursa gəlib yenə səni vura bilə. Bu aynı geri istəyirsən ha, verdikləri bir. Bəl. Qorxmursa bir yerdə pusar səni vurub öldürə. Əgər qorxursan sən niyə indi çıxmursan bura? Nədən qorxuram indi? Bu aynı geri istəyirsən ha. Yani qorxursan, vermirsən. Bəli. Ki sənin canına xətər gəlməsin. Hə. Bu aynı gəlmişsə çıxmırsan bura, el aləmi içində deyirsən, polis bunu araşdıracaq. Araşdıracaq. Bak qorxursan ki, bir yerdə pusacaq səni, təzdən səni pusaqlaya bilər. O hədə qorxu gəldiyi. İndi həmin adam hardadır? Həmin adam da çöldə gəzir. Sən inanırsan ki, o narkomandan o qızılları alacaqlar? Yəni polis yazıq, nə edəsən? Polis qərar verəcək ki, gətir, ver. Onun pulu olmayandan sonra nə edəcəklər ona? Ay, bu bilsən nəyə oxşayır? On minlərlə insan var ki, evindən narkoman oğurluq edir. Narkomandır da, həbs eləyirlər. O gəlini də dinlə, o gəlini də dinlə, o nəsə deyir. Ver görüm gəlinə. Amil müəllim, o bizim yanımıza gəlirdi, kimi satır o, yoldaşım da bu. O, biz bilmirdik. Bir gün bizə gəldilər, qatıq almaq istədilər bizdən bankəni. Bu qayıtı dedi ki, bankəmi qayıtar, gətir. O da gəldi bunun yanına. Dedi, banka məndə nə qədər desin? Nə qədər desin, banka var məndə. Dedim, istəmirəm, heç kimin bankası. Verirsənsə, pulla ver. Ver, dedi ki, gəlsin nə qədər desin, araba götürsün, gəlsin, aparsın. Getdi, bir 20-yə yaxın banka getdi onunla. Məndəki fevral, yanvar ayın 29-u günü. Bu getdi, gətirdi, dedim, mən bir vaksin vurdurmağa gedirəm. Vaksini vurdurmağa gedirəm. Dedim, ana, nə qədər istəyirsənsə, nə qədər istəsə pulum verir, amma mən vaksin vurdum. Dedi ki, sən get, mən özüm verəcəm. Ondan sonra bu hadisələr gəlib onun başına. Ayın ikisi günü, üçü günü də o gətirib verib ona. Biz bilmirik. Of, mədəbə, bankənin orana dəxli var. Bilirəm, yəni onunla ünsiyyət yaradım bununla. Hə, ünsiyyət yaradım. O özü içəridə olub çıxıb. Hə, başa düşdüm. O arazi... Yox, əbə, adınız nə idi, adınız? Müstəmə Aytən. Aytən. Yəni, bu birinci hal deyil ki, narkomanların oğurluq hadisəsi olsun. Narkomanlar, nə bilməyə, o küçədə getdiyi yerdə hədə qorxu gəlib, nəsə götürsün. Və bu mümkün, yazını da verək dostlar, bu bazar. Video görüntülər var orada hamısı. Yox, bildim. Bu adam narkomandır. Bəbatsı niyə zəng eləyir ki? Ləlöyündür. O nə deməkdir? Yəni, heç nəyə yoxdur. Bəbatsı niyə zəng eləyir ki? Get deyə. Müqəddəs heç nə yoxdur elə adam varsın. Müqəddəs heç nə yoxdur. Necə bəbatsı niyə? Bəbatsı deyə get ərzu götür geri. Bir-bir. Bəbatsı deyə ki, get ərzu götür geri özünə. Biz polis idarəsi olanda, ayın 14-ü günü, fevralın 14-ü günü. Get ərzu götür geri, qızılları o da verəcəm, nə qədər xərcim var. Xərçəyimizə nə odur? Səsini yazmamışsınız o deməyin. Yox, özü öz telefonu ilə yollayıb ki, get mı ver anara. Səs göndəriyib. Yox, yox.
Elə bir ki, qabil adlı şəxsi. Ya sonra nə oldu? Getdim, yollayım buna ki... O da getdi, götürdü geri. Yo, yo, götürməyib. Deyib, yoldaşım verib ərzə. İndi də gedirik, hara gedirik, işimizə baxmırlar. Xitam veriblər. Şəhəm əlim, o qayda bilərmi bəyəm o? İşə xitam verilib. Neçə dəfə baş prokuror atmışam. Neçə dəfə daxil işlər nazirə atmışam. Bir dəqiqə. Neçənci ildə olub? 20-ci ildə. Keçən il olub. Yox, keçən il. 22-ci il. 22-ci ildə, keçən il. Fevralın 22-sində. Hə-hə. İndi deyirsiniz ki, siz ikiniz Ərarvat bazarda ticarət edir. Bazarı yox, xəstəxana yanında. Hə? Mərkəzi xəstəxana yanında. Xəstəxananın qabında küçə ticarət edirsiniz. Rəisdən icazə almışdım. O adamı da tanıyırsınız da? Sonradan tanımışım. Hə, o deyirsən, deyir ki, sən ki, səni belə eləyərəm qızıl getirmənə, hə? Sən kilon neçə kilodur çəkin? Yo, mən demək istəyirəm ki, sən neçə kilo olsan? Yəni, kök, səndən araşdı da o. 80-san, 90-san, 100-san. 90 var. 80, 80. 80 olarsan. İndi bu 80 kilo çəkidə bu boyda kişi. Deyirsən ki, bu deyir ki, o pulları gətirməsən, sən nə arayacam, o qızılı verməsən, hə? Öldürəcəm deyib. Sən yerə qədər öldürəm. Hə, hə. Deyib, qurğun böyük. Ə, yeri var, hə. Biz bura çıxandan sonra gəlib polka da vurub, həmin... Bir, mikrofonu ver. Həndə. Mikrofonu götür. Oyda, icazə verdi, hə. Deməli, sənə böyrünə bıçaq vurub o. Bəli, bəli. Qızılı alandan sonra almamış. Almamışdan qabaq. Hə, almamışdan qabaq vurdu, hə. Sən də ölümdən qorxdun ki, səni bu öldülər. Mən ölümünü qorxmam, mən üç balım gözümə gördü, onu görürüm. Yox, da, yox, yox, sən ölümdən qorxsan, sən necə lazımdır elə. Sən qorxağın birisən. Sən bu 80 kilo çəkidə adam, onun arxaman da onun çəkisi olar 40 kilo, 50 kilo, 55 kilo. Yəni, gör sən nə qədər aciz adamsan ki, gör nə qədər aciz adamsan. Hələ gəlmirsən özümün əfərliyindən, cəsarətsizliyindən, ondan sonra kişiyə yaraşmayan hərəkətindən gəlmirsən özünü ifşa edirsən ki, mən qorxumdan geyib evdən qızılları gətirib verib. Yox, elə deməyəm, Mahir müəllim. Bir dəqiqə, yox, o cür deməyə, sakit olaq. Bəli, cür deyək, yaxşı. Yox, sakit olaq, davam edirik. Bu olan deyirsən ki, bəs mən öldürəm. Hər halda bizim müraciət ünvanlayarıq. Amma mən düşünmürəm ki, o narkoman tez elə gəlir, həbs edirik, qutarı getdi. Və yaxud da bəlkə də həbs edib, bıraxıblar. Amma sizə... Amma, yox, biz soruşarıq. Polis icarəsində məhzi deyil, dişimin sındır qoy bələ. Polis də? Polis yanında. O eləyib. Bəli, məhzi deyil ki, mən anam 2005-ci ilə həmin gedir. Polis icarəsinin yaxınlarında deyil, dişimi vurub, sındırdı həmin o narkoman. Eşləmə, 2005-ci ilə həmin gedir. Bu adamın psixoloji durumu bəllidir, bundan da istifadə edirlər. Onda belə çıxır ki, o gəlir deyir, mən götürməmişəm, hə? O deyir ki... Mən bundan soruşuram, anar deyir mi götürmüşəm, yoxsa götürməmişəm deyir? Öz deyir ki, götürmüşəm. Amma izahı sonra deyib götürməmişəm. Hə, orada deyir ki, götürməmişəm. Hə, deməli deyir, götürməmişəm də. O, bəllidir, valla, bu iş çox çətin işdir, çox çətin. Bunu mən prokuror deyim ki, prokuror bu iş açmır. İndi biz soruşarıq, amma çox çətin məsələdir, çünki burada bir sübut söhbətdə var. Yəni, çox mühüm belə deyək də. Günlərə oldu, Aynurə. Aynurəyə də göndərəcəyik rayona, gələn həftə biz çəkiləcək edəcəyik. Aynurə üç uşaqla qaynana kətdə qalmır. Haradan gəlmişdin? Tərtər rayona. Tərtərdən. Efirə qoşuldu, dedi ki, bəli, çıxsınlar mənim evimdən. Və ona indi vəkil ayrılacaqdır. Üstə gəl, həm Alimət az yazılıb, həm bir dəqiqə. Yox, indi vaxt yoxdur, qoşarıq. Həm Solmaz xanım oldu, yoxsa Almaz. Almaz xanım çox təəssüf ki, bəlkə də ola bilər, əvvəl indi o bizi bəyənə bilər, sonradan deyə bilər ki, mənə qarşı çıxdılar. Amma mən nədənsə hələ də inanıram ki, bu neçə gün ərzində Almaz xanıma başa salacaq bu axsaqqallar, axbilçəklər ki, qoy gəlinin otursun evdə, onsuz da o ışığı bu yandırır. Sən gəlmirsən, Bakıda oturmursan, o orada sənin ata evini, yoldaşının evinin ışığını yandırır. Bu adam deyir, mən nə bilim, üç uşaqla qalıb Bakının küçələrinin ortasında, Almaz xanım da orada Azərbaycançılıqdan danışır ki, nəyə çıxıb evə, efirə o? Nəyə çıxmasın ki? Bu adam həm alimenti azalır,
Həm kompensasiya az kəsilib, 99 min manat. 9 min manatla. 3 uşaqla 9 min manat verir, deyir çıx evimdən. Bəs mən onları harada saxlayayım? İndi 9 min manat yerinə deyin ki, ala bu 9 mini, ged mənə bir otaqlı evdə çox şey istəmirəm. Deyirəm, özün evə al. Mən gedirəm o, çıxıram o evdə. İstəyirsən 5 min ala bilir, ala bilmir. Aydın, danışacaq. Qaldı, biz zəngləri bugün çatmadı qoşmağız. Birinci günü qoşacam, Aygünün ölümü ilə bağlı. İkam müəllim, onda xatirə həkimlə bağlı ekspertiza rəyini özləri yaxınlaşıb götürə bilər. Tovuzdan. Mən sponsorlarımız geçsin ekranda. Mən bir də izah edirəm. Əgər cinayət işi başlanılıbdırsa və ya başlanmayıbsa material şəklində hər halda adam ölümü varsa ona prokurorluq hökmən reaksiya verir. Ekspertiza təyin edir. Prokuror verməyib ekspertin cavabını. Yox, indi bax, diqqətlə qulaq as. Biz bilmirik ki, prokurorluq o həkimə cinayət işi qaldırıb-qaldırmayıb. Qaldırıb. Qaldırıb, dedilər. Qaldırıb. Dev qaldırmışam. Qaldırıbdırsa, yəni kimisə zərər çəkən onun hüququ varisi kimi zərər çəkənin tanımalıdır. Ya ərini tanımalıdır, ya bacısını. İnşallah mənim onu öyrənəcəm. Gedib özü götürə biləcəklərmi? Əsas onu deyin. Əgər zərər çəkəndirsə, hə, hüququ varisidirsə, yox. Getsin, tələb eləsin. Mən vətəndaşsam sən. Yox, zərər çəkən. Qaynanası olanda nə olur? Onu tanımayıblarsa hüququ varis kimi verməyəcəklər. Verməyə bilər. Kimi tanıyıblarsa o götürsün, yaxşımı? Biz sizə başa salacağıq. Əziz tamaşaçılarımız, vaxtımız çox azdır və dediyimiz kimi bu məsələlərdən danışacağıq. Heydər bəyin uşağı ilə bağlı çox mühüm məqamlar var. Mən Instagram hesabımda paylaşım edəcəm bu gün və inanıram ki, Masallı rayon prokurorluğu artıq addımı atar. Çünki bu məsələ çox ciddi məsələdir. Mən inanıram ki, əgər araşdırma aparacaqlarsa, bu məsələ həllini tapacaq. Çünki Heydər bəyin çox mühüm, sərt xəbərdarlıqları var. Bax, buradan deyirik, sonra deyilmədi, deyilməsin. Yəni, bu məsələ ilə bağlı addım atılmalıdır. Uşaq lazımdır, Ədliyyə Nazirliyində dindirilsin, lazımdır, nə bilmir, məhkəmədə dindirilsin. Harada desəniz, bu kişi aparacaq o uşağı, mən ona əminəm. Lap desə, mənə zəng gəlsə ki, gətirmədi, mən onu götürüb gələrəm. O dərəcədə açıq deyirəm, mütləq qaydada bu məsələ ilə bağlı çox xahiş edirəm, addımlar atın. Uşağa travma yaşadıblar. Bu, reallıqdır. Eldənizə saç düzümünə görə təşəkkür edirəm, minnətdaram. Bundan başqa köynə isə Tudorstan idi. Sabah 16.50-də xoş gəldimin təkrarı var. Telefonunuzun saatlarını qurursunuz. Bazar günü isə 9.10-a işləmişdən yeni buraxılışı. Rəhman Məmmədli ilk dəfə. İlk dəfə həm ailəsi danışacaq, həm də mühüm maraqlar olacaq. Günə pozitiv başlayacaqsınız doğrudan da. İnstagramdan Amir Xəlil səhifəsi də aktivdir. Salamat qalın.